Mən deyirəm sabahımız xeyirli, uğurlu olsun. İnşallah həftəyə gözəl başlayaq ki, həftə sonuna qədər bu cür keçək. Siz də deyirsiniz ki, aşk bitdi. Yəni, hər kəsin yadına o bitmiş sevgini salırsınız. Bu necə var? Necə? Mahnıda bitdi. Baxmayın da, indi mahnıda da bitsə, səhər tezdən istəyirik ki, biz bütün tamaşaçılarımızda yüksək əhval ruhiyyə yaradaq. Biri mən evdə oturmuşam indi, səhər-səhər sevdiyim bir veriliş var, touch show. Açmışam, əyləşmişəm televizorun qarşısında. Gözləyirəm ki, bugün hansı mövzu olacaq, nə haqqında danışacaqlar, qonaqlar kim olacaq və retro qrupu başlayır. Aşk bitdi, mənim də yadıma düşür ki, daşa divara dəymiş sevgim, məhəbbətim. Məsəl üçün, indi əgər dəyibsə də, belə deyək, yəqin ki, bir 50% tamaşaçılarımızda 30% bu cür ola bilər. Yəni, yadına, tamaşaçılarımızın yadına salırsınız. Deyirəm, bəlkəm elə əvvəlcədən danışaq görək necə başlayacaq, mən də o avpavada başlayayım. Necə düşünürsünüz? Biz ümumiyyətlə təcrübəm, çalışırıq artıq retroya verilmiş musiqilərə daha çox üstünlük verək və belə fikirləşdim ki, bu da köhnə bir mahnı olduğu üçün artıq retro mahnı da buna demək olar və bütün belə deyək də sevgisini bitirənlər həsr elədik. Amma biz bitirməmişik sevgimizi. Ancaq belə deyək də həyat davam eləyir. Bəli. Yəni ki, irəli baxmaq lazımdır. Bitibsə, yəqin ki, bu cür məsləhət imiş. Ona görə də elə yenisini tapmaq lazımdır. Yenidən başla. Sil başdan eləmi? Başlamaq lazım. Ver görüm mikrofonu. Aha, deyəsən bunun sevgisi sıldırım qayalara elə möhkəm dəyib ki, çilik-çilik olub. Ona görə yanıqlıdır. Hə? Yox, Tacı xanım. Posa tamaşaçılar müsbət enerji keçməyə çalışır. Onda elə keçirmirlər. Deyirlər, sevgimiz elə bura qədər. Niyə? Yadına salıb. Məhəbbət qürbətə gedərmiş. Sevgisini yadına salıb, təzən barış edə bilərlər. Heç nə, yenə də inşallah biz hər zaman ən ağır mövzuları, itirdiyimiz bir şeyləri tapmağa çalışırıq. Ağır mövzuları elə müzakirə eləyirik ki, onu kiçildirik, yəni kiçik də saxlamırıq, yox vəziyyətinə gətirib çıxarıq, hə? Ancaq bugün sevgidən, məhəbbətdən danışmayacaq. Sadəcə uşaqlardan mən də soruşanda ki, necə başlayırsınız, mənim üçün də sürpriz olur demirlər. Ən əsası odur ki, yüksək əhval ruhiyyə demişəm, dinamik musiqilərimiz olsun, xahiş eləmişəm, onlar da dinamik başlayır. Ancaq mən hər zaman deyirəm ki, insan sevəndə insanın artıq o gözlərindən bəlli olur, hərəkətindən bəlli olur, əhval ruhiyyəsindən bəlli olur. Ona görə də hər kəsə sevgi, məhəbbət arzu eləyirəm ki, qoy sizin sevginiz, məhəbbətiniz tükənməz olsun. Bax, biz bu cür başlayırıq və bu cür də həftə sonuna qədər davam edəcəyik. Çünki bizim sevən ürəyimiz var. Hər zaman deyirik ki, bu qarşı cinsdən ibarət deyil ki, sevəsən elə. Ətrafını sevəsən, insanları sevəsən, Allahın yaratdığı hər bir şeyi sevəsən, onda insan, bax, bizi kimi həmişə enerjili olacaq. Mən də enerjini sizdən alıram. Bugün nədən danışacaq? Bugün danışırıq onlayn alış-verişdən. Deməli, onlayn alış-verişin avantajları və dezavantajları nələrdir? Bax, bu haqda vurğulayacaq. Əgər siz də bu onlayn alış-verişin həvəskarısınızsa, fikirlər almaq istəyirsinizsə, buyurun. Bizə
bizimle əlaqə saxlaya bilərsiniz. Hər səhər olduğu kimi 022 264 1212 nömrəsi aktiv və sizin ixtiyarınızdadır. Bugünkü mövzumuza münasibət bildirən qonaqlarımız isə Nicat Nəsirli, iqtisadçı, Azərbaycan Texnologiya Universitetinin müəllimi. Sabahınız xeyir, xoş gördük. Nicat müəllim bugün də deyəcək ki, görək bu ümumiyyətlə alış-veriş bizim büdcəmizə nə kimi təsir göstərir. Nicat müəllim verilişimizdə iştirak eləyəndən sonra mən də biraz israfçılıq eləmirəm. Belə. Qismət Süleymanov onlayn alış-veriş istifadəçisi. Bəli. Sabahınız xeyir olsun. Xoş gördük. Çox mu alış-veriş eləyirsiniz? Demək olar ki. Tək özünüz üçün yoxsa ümumiyyətlə sifariş eləyirsiniz, bir də görürsüz, bəyənmirsiniz ya kiməsə verirsiniz, satırsınız. Bu işlə də məşğul olursunuz? Bəli, çoxdan da məşğuluq bu işlə. Deməli, artıq bu da biznesdən söhbət gedir. Siz artıq sifariş eləyib, yəqin ki, satırsınız. Yaxşı işdir ha bu. Elşən Məmmədov, Elşən Məkanının müdiri. Sabahınız xeyir olsun. Onlayn alış-verişlə aranız necədir? Belə. Necə belə deyəndə? Mən daha çox əyani şəkildə, yəni nəyisə görüb, bəyənib, elə almaq daha yaxşı olardı məncə. Onlayn da məsələn görürsən, sadəcə ona toxuna bilmirsən. Bəli. Ancaq belə götürəndə biraz sərfəli qiymət olur, hə? Bəli. Deyirəm, avantajından siz danışın, siz qeyd eləyin ki, bax, məsəl üçün, onlayn alış-veriş etmək, satıcılar razıdırlar, bəs alıcılar necə? Olurmu ki, məsəl üçün, hər hansısa bir sifarişi verdiniz, sonra, məsəl üçün, istədiyiniz ölçüdə gəlmədi, istədiyiniz materialda olmadı, bax, belə bir şeylərlə qarşılaşırsınız, yoxsa yox? Bəli, olur. Hər hansı bir əşyanı və yaxud da nə paltarı, nəyisə alırıq. Yəni, razmer uyğun gəlməyə bilir, amma keyfiyyət yazılır orada, keyfiyyət nə olduğunu. Yəni, müəyyən qədər sərf edir almaq. Bax, nədir fərqi, məsələn? Fərqini indi Elşən müəllim söyləyir ki, çox da elə, məsəl üçün, sevmir, yəni ki, etibar eləmir, belə deyək. Yəni ki, nə dərəcədə etibar etmək lazımdır, nə dərəcədə etibar etmək düzgündürsə, siz vurgulayın, sonra da Elşən müəllim fikirlərini bildirər. Hər hansı bir əşyanı aldıqda alıcı hüquqları və satıcı hüquqları qorunur. Nə isə aldıqda onun ən əsası qiymətinə fikir verilir. Qiymət də ki, əlbəttə ki, biri var ki, məsəl üçün bizim ölkəyə gələnə qədər müəyyən etaplardan keçir. Ancaq biri var ki, məsəl üçün, həmən ölkənin özündən alasan. O qiymət cəhətdən bir əcə fərqlidir. Gəlir, sağ salamat çıxır, yəni problem olmaq. Nə qədər müddətə, nə qədər gözləyirsiniz? Baxır ölkəsinə, hansı ölkədən almaq? Ən çox gözlədiyiniz vaxt nə qədər olur? Ay yarım. Ay yarım, o qədər yəni ki, gözləyirsiniz? Bəli, hansısa tranzitdə saxlanılır, yoxlanılır, sonra bıraxılır da. Yəni, hər an olmur o, amma olur, arada olur. İşarə edə durursunuz, bilirəm ki, ürəyiniz doludur. Buyurun, fikrinizi indi bildirə bilərsiniz. Qazı xanım, bir şey nəzərinizi çatdırım ki, yəni onlaynda etdiyimiz bir şeyi, məsəl üçün, hansısa bir sarısqan deyək, ona o qədər rəng çalarlar verirlər ki, o qədər gözəlləşdirirlər ki, sən onu görəndə istər-istəməz onu istəyirsən. Bu bir. İkinci yönəmdən də ki, məsələn, qiymat haradasa müştərini baxır, xoşuna gəlir. Qiymat o qədər də qanı eləmir onu. Amma bizdə Elşən məkanda... Siz zəhmət olmasa mikrofonu götürərdiniz. Baş. Aha, mikrofona indi. Amma bizdə Elşən məkanda elə deyil. Məsələn, siz gəlib hansısa bir koftan deyərək bəyənirsinizsə, onu biz 2 gün, 3 gün ərzində gətirib çıxarda bilirik. Bu bir. İkinci, qiymat bizdə yəni ki, çox sərfəlidir. Bugün 2 gündə, bugünkü zamanədə bilirsiniz ki, yəni əsas önəmli israfçılığa yol verməməkdir. Yəni, elə etmək lazımdır ki, məsəl üçün, siz xaricdən gələn hansısa sarışqanın qiymatına siz bizdə həm özünüzə əhqab ola bilərsiniz, həm məsəl üçün yubqa ala bilərsiniz, həm kofta ala bilərsiniz. Oho, sizin məkan necə gözəl məkandır? Orada qiymətlər çox sərfəldir belə götürəndə. Bəli, bəli, bəli. Çünki biz elə bir sistem qurmuşuq ki... İndirim edirsiniz. Bəli, elə bir sistem qurmuşuq ki, yəni bugünkü vaxtda, bugünkü zamanə ilə əyəqlaşırıq. Çünki insanlara sərf etsin. Bəli. Həm də ki, bir dəfə əyani şəkil, bir dəfə qiyabi şəkil. Sən onu görürsən, amma gəlib o materiya bula çıxanda bilmirsən ki, o nə olacaq. Amma gəlib bizdə baxsan, məsəl üçün, bir də bir şey nəzərinizə çatdırım ki, məsələn, siz orada hansısa razmeri istəyirsinizsə də, o razmer o seriyadan pozulursa, o baha gəlib çıxır.
Amma bizdə istədiyiniz razmeri gəlib tapmaq olur. İstədiyimiz, məsəl üçün, rəngin hansısa rəngi tapmaq olur. Amma orada bir dənə rəng qoyurlar, məsəl üçün, o biraz dənə, yəni, insan yəni, uyğunlaşmır da yəni ona. Mən orada qiymətlərin haradasa, mən düzdür istifadəçisi deyiləm, sadəcə bir neçə dəfə, yəni münasib qiymətlərlə rastlaşmışam, ancaq nəsə risk eləməmişəm, nədən risk eləməmişəm, yəni bu etibardan söhbət getmir, gəlib getməməsindən söhbət getmir, söhbət ondan gedir ki, fikirləşmişəm ki, ölçü bidən mənə uyğun olmaz. Tapa bilmərəm. Ondan sonra başqa bir şeylərdə yox. Çünki orada material nədən hazırlanıb, tam yazılıb. Yasınlar. Bir ölçülərdə. Çünki o kiçik ölçülü ölçülərlə böyük ölçülü ölçülər arasında çox fərqlər var. Hə. Santimetr yazılır. Məsəl üçün ayaqqabı alırıq. Ayaqqabıda ayaqqabının santimetrini yazır. Ola bilsin ki, Çitay istehsalı və yaxud da Avropa istehsalı olduğuna görə razmerlər fərqli olur. Amma ona görə santimetr yazılır. Hər hansı bir normal insan ayağının ölçüsünü ölçə bilir. O santimetrlə də razmeri yəni uyğunlaşdırıb onu olur. Aha, çox sağ olun. Qaydacıyıq Elşən bəy, fikirlərinizi alacağam. Nicat nəm, ümumiyyətlə bu onlayn biz indi alış-verişindən danışırıq. Söhbətimiz ondan gedir ki, onlayn alış-veriş xəstələri var. Çünki orada elə münasib qiymətlər olur ki, onlar daha çox, mən fikirləşirəm ki, siz də həmin insanlardansınız ki, mən ilkdən demədim onlayn alış-veriş xəstəsi. Ancaq bunu pis mənada demirəm, daha çox oradan alış-veriş etdiyinizə görə yəqin ki, xətrinizə dəyməz. Yəni bizim bəy onlayn alış-veriş xəstəsidir. Deyirlər ki, böyük şəhərlərdə bu çox sərfəlidir. Çünki hardasa tıxaclarda qalmırsan, yəni vaxtını çox itirmirsən, paketlər daşımırsan. Ancaq bizdə hələ ki, belə bir vəziyyət yoxdur, yəni o qədər tıxac yoxdur. Tam istədiyimiz bir şeyə gedib, məsəl üçün, əlimizi alırıq, bir də görürsünüz, heç bəyənmirik. Ancaq artıq onlayn sifariş verdikdən sonra məcbur şəkildə o bizdə qalmalıdır. Yəni bu cür insanlara münasibətiniz. Əslində, bugün dünya miqyasında iqtisadiyyatda müəyyən tendensiyalar gedir və onlardan da biri ticarətin elektronlaşdırılmasıdır. Elektron ticarət deyirik, elektron siz demişkən onlayn alış-veriş deyirik. Əslində, bunun hamısı elektron xidmətə daxildir. Siz yaxşı bilirsiniz ki, bugün böyük dövlətlər miqyasında, həmçinin Azərbaycanda bütün xidmətlərin, bütün əmtələrin, mal və məhsulların elektronlaşdırılması siyasətə aparılır. Məsələn, Azərbaycanda bugün elektron e-hökumət həyata keçirilir. Bu nə deməkdir? Dövlət qurumları əhaliyə göstərdikləri bütün xidmətləri elektronlaşdırsınlar. Həm şəffaf olsun, həm tez olsun, həm də əlçatan olsun. Eyni zamanda bugün Azərbaycanda iqtisadiyyat sahəsinin elektronlaşdırılması gedir. Deyək ki, dövlət səviyyəsində kənd təsərrüfatının elektronlaşdırılması ən prioritet məsələ kimi dövlət başçısı tərəfindən qarşıya qoyulan bir məsələdir. Bu bir hörümçək torudur, bütün dünya miqyasında gedən bir məsələdir. Belə bir obrazlı deyim var, əgər internet varsa orada mütləq onlayn alış-veriş olmalıdır. Sizin dediyiniz tendensiya məhz bu prosesin üstünlükləri ilə bağlıdır. Və onlayn alış-verişi kimlər maraq göstərir? Qeyd elədiniz, daha çox şəhər əhalisi. O şəhər əhalisi ki, onun bir məkandan o bir məkana getməsi, tıxaclar, işin gücün çoxluğu və s. gündəlik ailə qayğıları vaxtı azdır. Ona lazımdır ki, mobil telefonda, planşetdə, kompüterdə, hətta yol gedə-gedə, maşında, svetoforda dayanarkən tez öz arzularını reallaşdıra bilsin. O mənada onlayn alış-veriş insanların istehlak arzularının ən qısa zamanda təmin edən bir sistemdir və xəstəliyin əslində mənbəyi ondadır. Əsas odur ki, bu sürətlidir, interaktivdir və yoldaşlar bəlkə məndən daha yaxşı bilər, sənin sorğuna həmən cavab verilir. Burada vaxt itkisi yoxdur. Nəyə görə xəstəlik sindromu ortaya çıxır? Məsələn, yoldaşlar deyir ki, Elşən müəllim, Səfər müəllim deyir ki, mağazaya gedib orada gözümlə görməyi üstün seçirəm. Amma onlayn alış-veriş insanlara, psixologiyalara bir üstünlük təqdim edir. Məsələn, deyək ki, Elşən müəllimin məkanına geçsək, təxminən biz orta hesabına deyək ki, 1 saat, 2 saat vaxt lazımdır. Bir mala bir neçə çeşiddə baxmaq, danışmaq, araşdırmaq. Amma onlayn alış-veriş eyni məkanda sənə bəlkə də 100-ə yaxın, 50-ə yaxın eyni məhsulu eyni məkanda təqdim edir, eyni anda. Bu sistemin üstünlüyüdür və sən müqayisə aparmaq imkanı olur. Bilirsiniz ki, alış-veriş eləyən istənilən bir insan müqayisə aparmaq istəyir. Bu mal orada neçədir, orada rəngi neçədir, ölçülər neçədir və s. Çünki insan zövqlə yaşayır, insan zövq arzuları bitib tükənmir. Ən böyük üstünlüyü budur ki, ən qısa zamanda sənə mal çoxluğun təqdim edir, sənin istehlakçı
arzunu formalaşdırır, sənin tələbatını formalaşdırır və bir növ səni istiqamətləndirir. Mənfi tərəfi isə, mənfi fikrimiz ona ibarətdir ki... Hüccət çox üzr istəyirəm, mənfi tərəfində dayanaq, çünki bizim Bakıdan zəngimiz var, qoşaq davam eləyərik. Alo, sabahınız xeyir olsun. Alo. Alo. Xoş gördük. Necəsiz? Sağ olun, siz nətəsiz? Çox sağ olun, yaxşı olasınız. Buyurun, eşdirik sizi. Sağ olun, yaxşı. Mənim sizin verilişinizi sevə-sevə izləyirik. Çox sağ olun. Mənim sualım Nizat bəyə idi. Buyurun. Nizat bəyi mən çox yaxşı bir iqtisadçı kimi, alim kimi tanıyıram və onun məqalələrini də izləyirəm. Demək, Nizat bəyə bir dənə sualım var ki, bu onlayn alışverişin Azərbaycan iqtisadiyyatı üçün müsbət və mənfi gətirdikləri nə olacaq və müsbət gətirdikləri daha çoxdur, yoxsa mənfilikləri daha çoxdur? Çox sağ olun, təşəkkür edirik zənginizə görə. İndi bizim fasiləmiz olacaq. Fasilədən sonra isə elə tamaşaçımızın sualına Nicat müəllimin cavabı ilə davam edəcəyik. Rauf bəy, zənginizə görə təşəkkür edirik. Biz fasiləyə ayrıldıq. Haradasa mənim sonda vermək istədiyim sualı siz əvvəldən verdiniz. Ancaq tamaşaçılarımızı maraqlandıran suallara cavab vermək bizim üçün hər zaman xoşdur. İndi Nicat müəllim sizin sualınızın cavabını verəcək. Bu onlayn alış-verişin bizim Azərbaycan iqtisadiyyatının ümumiyyətlə mənfi müsbət təsirləri nə kimidir? Buyurun. Tamaşaçımıza Rauf bəyə dərin təşəkkür edirəm. Əslində bu bugün çox aktual bir sualdır və bütün İqtisadiyyat sferasında olan insanları maraqlandırır. İstəyirdik son nəticədə deyək, ancaq fərq eləməz. Olsa, elə indi də desək, yerinə düşəcək. Bəzən sonra da əvvəldə demək xeyirli olur. İstənilən prosesin iqtisadiyyata mənfi və müsbət tərəfləri var. Mənfi tərəfin birinci demək istəyirəm. Bilirsiniz ki, bugün biz bir dövlət olaraq, həm dövlət başçı səviyyəsində, həm də bütün dövlət strukturları istiqamətində idxaldan asılılığın azaldılması ilə bağlı Azərbaycanda dövlət siyasəti həyata keçirilir. Bu istər iqtisadiyyatın müxtəlif sahələrində həyata keçirilir və bu onlayn alış-verişin genişlənməsi, xüsusən gənc nəsil arasında aktuallaşması, bugün yəqin razılaşarsınız ki, minlərlə gənc istədiyi mal və məhsulu onlayn şəkildə almağa maraqlıdır, bəli, ona meyillidir və bir mənalı şəkildə ona fokuslanıb.
Bu dolayısıyla iqtisadiyyatda mal və məhsullar üzrə ithalı artırır. Bilirsiniz ki, əməliyyatlar hamısı valyutanın həyata keçirilir, dollar vasitəsinin həyata keçirildiyinə görə o dolayısıyla maliyyə bazarında öz təsirini göstərir. Dolların qiyməti getdikcə artır. Bu mənfi tərəfidir, amma müsbət tərəf ondan ibarətdir ki, bu həm də bizim iqtisadi sferada fəaliyyət göstərən iş adamlarına, sahibkarlarımıza ciddi mənada bir mesajdır. Ki, marketing strategiyaları daha da geniş qurulmalıdır. Bugün həmin bazar ciddi şəkildə araşdırılmalıdır. Harda boşluqlar var? Boşluqlar nədən ibarətdir? Məsələn, şirkətlər bu məsələdə çox ciddi araşdırmalar aparmalıdırlar ki, nəyə görə milyonlarla pul bugün yalnız zövqlər üçün, yalnız istəyələr üçün xaricə axır. Bu, iqtisadiyyatda ciddi problemlərdən biridir. Marketoloqlar bu sahədə ciddi araşdırmalar, taktikalar ortaya qoymalıdırlar. Bilirsiniz ki, bugün sənaye sahəsi Azərbaycanda inkişaf edir. Sənaye sahəsində, xüsusən yüngül sənaye sahəsində ciddi bizim şirkətlər var. Amma çox təəssüflə deyək ki, bu rəqabətdə onlar uduzurlar. Sahibkarın stimullaşdırılmasında bu çox ciddi bir siqnaldır ki, biz həmin boşluqları doldurmalıyıq. Və burada bir məqama mən diqqət yetirmək istərdim. Erşən bəy, bilirsiniz ki, həmin özünün işlətdiyi mərkəzi burada təmsil edir. Burada onlayn alış-verişin strukturuna biz baxsaq, iki hissəyə bölünür. Biri, həmin malı xaricdən internet vasitəsilə, sifariş vasitəsilə gətirmək, yəni xarici şirkətlərdən alıb gətirmək. Biri də bizim özümüzdə, yaşadığımız məkanda fəaliyyət göstərən bu cür şirkətlərdən əldə eləmək. Bunlar biraz müxtəlifdir. Mənim müşahidəm demək əsas verir ki, bugün bizim gənclərimiz, əhali daha çox xaricdəki şirkətlərə inam göstərirlər. Onun da səbəbi var. Səbəb ondan ibarət ki, mən biləm ki, bu sual söhbət əsnasında çıxacaq. Bu alış-veriş etibarlıdır mı? Bəli. Sual ortaya çıxacaq və mənim araşdırmam göstərir ki, bəli, xaricdən bir məhsulu alıb Azərbaycana gətirmək etibarlıdır. Çünki həmin şirkətlərin bir nömrəli xidməti etibardır. İstifadə edənlər bilir ki, onlar ilk növbədə öz müqavilə şərtlərini sənə göndərirlər elektron şəkildə. Sən onunla tanış olursan, əgər razısansa, o ticarət baş tutur. Razı deyilsənsə, səni razı salmağa çalışırlar. Hansı maddə sizə uymursa, onu düzəldirlər. Və əgər o məhsul gələrsə, o sənin zövqünü oxşamazsa, istədiyin ölçüdə fantaziya uyğun olmazsa, onlar nə edir? Bir mənalı şəkildə onu ödəniş almadan geri qaytarırlar. İstəsəz dəyişə də bilərsiniz, istəməsəz, yəni sizin istəyiniz formalaşdırır onların strategiyasını. Burada da xidmət sektoru üçün ən ciddi məsələ ortaya çıxır. Müştəri məmnuniyyəti həmin şirkətlər üçün, onlayn alış-veriş üçün bir nömrəli məsələdir. Və siz sual verəsiniz ki, bu maraq nə ilə bağlıdır ki, hamı, minlərlə gənc, regionda, paytaxtda fərqi yoxdur. Buna maraq göstərilir. Yeganə maraq budur ki, müştəri məmnuniyyəti təmin olunur. Hətta çoxları mən də soruşmuşam ki, mən özüm də onlayn vasitəsilə mən məhsulları əldə eləmişəm xaricdən və öz qınağımı bildirmişəm ki, məsələn, mən ağ rəngli istəyirdim, sizdə bir balaca süd rəngi gəlib. Dəfələrlə üzr istəyirlər, e-mail vasitəsilə, mesaj vasitəsilə geri qaytarmağa xahiş edirlər, geri qaytaraq sizi məmnun eləyək. Fikirləşirsən ki, burada maraq nədir? Yəni, bu məhsulun satılmanda onun maksimum 10 dollar xeyri ola bilər. Amma əsas məsələ, irəliyə hesablanmış strategiyadır. Əgər mən o xidmətdən məmnun olsam, otduğum məkamda onu təbliğ eləyəcəm, müsbət deyəcəm və əslində bu marketing çalışmasıdır. Bu mənada o xidmətin bir nömrəli məsələsi etibarlı olmasıdır, müştəri məmnuniyyətini yerinə yetirməsidir ki, bütün gənclər alış-veriş, ticarət söhbəti gələn kimi birinci ağılda olan informasiyadır ki, mən bunu sifarişini əldə edeyim. Hətta bilirsiniz ki, bugün bizim əhalinin böyük bir kütləsi məhsulları ən uzaq okean otayına Amerikadan belə alırlar, gətizdirirlər. Deyək ki, uzaq Çindən gətirirlər, Tayvandan gətirirlər. Coğrafiyanı bilirsiniz, bunlar çox uzaq bir ölkələrdir. Oradan məhsul gətirmək bunun riski var, hava nəqliyyəti ilə gəlir, dəmir yolu ilə gəlir və s. Bu qədər riski insanlar gözə alaraq və üstəgəl sən onun ödənişini bəri başdan edirsən. Bu, başdan əqə bir riskdir. Amma mən inanmıram ki, bir adam ola ki, gəlib bugün şikayət eləyək ki, mənim pulumu aldılar, amma onun qarşılığında mənim xidmətimi göstərmədilər. Bu da həmin şirkətlərin marketing strategiyasıdır. Ya sizə təmin eləyəcəklər, ya da təmin eləməyin bir yolunu tapacaqlar.
Çox gözəl, mən özüm istifadəçisi deyiləm, ona görə də mən də ətrafımdan çox maraqlandım. Yəni, bu heç kimin etibarını itirməyiblər. Yəni ki, qarşılaşmadım ki, kimsə desin ki, hə, nəyəsə sifariş vermişik, bu gəlməyib, ya narazı qalmışıq. Ona görə mənim üçün də bugün çox maraqlıdır. Ona görə də elə bu onlayn alışverişi ilə belə daha çox maraqlı olan bir nəfəri dəvət elədik ki, görək onun etibarını itirdikləri bir vaxt, itirdik bu şirkətlər tərəfindən vaxt olub, ya yox? Olub, yəni bir neçə dəfə olub ki, amma alıcı haqları, məsəl üçün, telefon gətirmişik, telefon yolda itib. O da müəyyən məsafə uzaq olduğuna görə Amerika Birləşmiş Ştatlarından gəlir telefonlarımız. Müəyyən tranzitdə itib, amma alıcı haqları qorunduğuna görə bizim pulu hamısını qaytarıblar, qəpiyə qədər hamısını, yəni ödəyiblər pulumuzu. Yəni bir-iki dəfə olub bu. 2009-2010-cu ildə məşğul olan bu işlə bir-iki dəfə olub. Yəqin ki, siz orada əvvəldən söylədiyimiz kimi artıq ticarətlə məşğul olursunuz, sifariş eləyirsiniz, gətirib müəyyən dərəcədə artıq sərfəli qiymətlər burada satırsınız. Bax, Elşən bəy, siz söylədiniz ki, haradasa siz bu alış-verişə tərəf deyilsiniz və bəs niyə görə insanlar bu qədər sizə çatışmayan nədir ki, onlayn alış-verişinə daha çox müraciət eləyirlər? Boşluq nədədir? Nicat müəllim demişkən. Nəzərinizə çatdırım ki, bayaq müəllimə verilən sualın Azərbaycan iqtisadiyyatının mənfi və müsbət cəhətlərini müəllimə sual verdilər. Mən deyərdim ki, bugünkü respublikamızda olan birbaşa fikir budur ki, insanlar birbaşa, yəni öz məhsulumuzdan daha çox inkişaf istifadə olunsun. Çünki müəllim dediyi kimi dollarla olan pullar, yəni qırağa çıxmasın. Məsələn, bizdə elə fabriklər var ki, məsələn, kişi deyim, əyəqqabı. Özümüzdə çox gözəl istehsal olunur, çox keyfiyyətdir, çox həm qiymətsa yönlüdür, həm də ki, müştəriləri qani edir. Amma biz bilmirik ki, xaricdən gətirdiyimiz onlayla zəqaz etdiyimiz, məsələn, o necə gəlib çıxacaq, nətər olacaq. Amma burada onu baxırıq altına, üstünə, dərisinə, keyfiyyətinə, hamısı öz istehsalımızdır. Bu, daha sərfəlidir. Yəni, həm də ki, Azərbaycan istiqlaliyyatına müsbət rəydir, yəni müsbətdir. Bir də ki, bir şey deyim sizə, məsələn, bizdə Elşən məkanda istirahat vaxtını ailəsi, məsələn, ailəsini gətirir bizdə, yəni ki, bizim satıcılar ona çox yüksək səviyyədə qulluq eləyirlər, istədiyi bir zövqdə paltarı seçirlər, tez bir vaxtda da, məsələn, deyək, yarım saat ərzində uşağa da, böyüyə də hamısından yanı təmin edirlər. Bu, daha çox rahat. Nəinki, mən nəyisə görərəm, zəqaz verərəm, bir aya, ay yarıma gələr. Bizdə daha sərfəlidir qiymat, həm də ki, müştəriyə gözəl qulluq etmək, satıcılar tərəfindən. Yəni, siz artıq fikrinizi belə bildirdiniz ki, bu xidmətlə siz boşluğu doldurursunuz. Bəli, əlbəttə ki, mən bir şey almaq üçün deyəm. Bir də var ki, gələm nə istəyirəm? Şalvar, əqqabı, kofta, saruşka, nə istəyirəm? Bir yerdən gəlib seçim edib götürə bilərəm. Hətta ki, bizdə bir şey də var ki, məsəl üçün, hansısa koftanı aldım, xoşuma gəlmədi. Getdim evə geyindim, xoşuma gəlmədi. Bizdə gətirib onu dəyişib, yeni dəyişmək olur. Hə, sizdə eləyirlər. Bəli, eləmək olur. Mən indi bəzi mağazaların adını çəkmək istəmirəm. Məndə belə bir adə vərdiş var ki, mən ümumiyyətlə mağazada geyim giyə bilmirəm. Artıq ölçülərimi elə dəqiq bilirəm ki, ayaqqabıdan tutmuş, yəni ki, üst geyimlərimə qədər mən geyimi götürürəm. Yəni, hər zamanda, məsəl üçün, alış-veriş etdiyim bəzi mağazalar olur ki, orada gətirirəm evə, məsəl üçün, tam rahat geyirəm, baxıram, geydikdən sonra nəsə xoşuma gəlməyəndə müəyyən bir hissələri mən onu geri qaytara bilmirəm. Və orada, məsəl üçün, qiymət söhbətləri var ki, indi siz öz məkanınızdan danışdınız, mən razıyam, indi bəzi məkanlardan belə vurgulayaq ki, hətta heç endirim də eləmirlər. Yəni, gəlirsən, baxırsan ki, məsəl üçün, o onlayn alış-verişində həmin qeymi çox ucuz qiymətdə əldə eləyə bilərsən. Mən belə bir şeylərdən qarşılaşmışam, mənə deyiblər, məsəl üçün, neçə almışan qiymətli deyəndə deyib, a, filan yerdə filan qiymətlidir. Çünki mən istifadəçisi deyiləm deyən, marağında deyiləm, mən biraz səbirsiz insanam, gözləməyi sevmirəm, görüb bəyəndiyim bir şeyi, məsəl üçün, gedib
gedib burada axtarıb tapıb alıram. Yəni 15 gün müddəti geyinmirəm. Ancaq mən də onlayn alış-verişində axtarıram, tapıram. Ancaq özümüzdəki mağazalara müraciət edirəm. Bax, indi Qismət bəy, siz nə üçün onlayna daha çox müraciət edirsiniz? Sizin üçün sərfəli nədir orada? Mənim üçün əsas odur ki, məsəl üçün, hər hansı bir əşyanı aldıqda qiymət önəmli olduğu kimi keyfiyyət də çox önəmli bir strukturdur. Yəni, hər hansı bir məsəl üçün, qardaş, hər hansı bir mağazanın sahibidir, tutaq ki, ayaqqabı istehsalı Azərbaycan istehsalı gətirir, satır. Və mən təmiz dəri ayaqqabı istəyirəm. Təmiz dəri ayaqqabı bugünkü dövrdə, hal-hazırda, nəinki Gəncə şəhərində, Bakı şəhərində tapmaq çox çətindir. Yəni, mən özüm hal-hazırda çox çətinlik çəkmişəm bununla bağlı. Amma məsəl üçün, Koreyadan mən ayaqqabı gətirdim. 4 ildə o ayaqqabı yəni, hal-hazırda geyinilir, yenə də onda yəni, heç bir problem yoxdur. Məsəl üçün, dərinin saxta olmamasın, bəs nədən? İndi orada müəyyən təkliflər sizə verilir. Bəli, orada göstərilir, alıcı hüquqları qorunur. Necə əmin olursunuz o ayaqqabını götürdükdən sonra ki, bu dəri artıq təbii dəridir? Özünüz yoxlamağa bacarsınız? Özünüz yoxlamasaq da hər hansı bir anlayışı olan insanların müraciət edirik. Yoxladırsa, çünki mən qiymətdən, məsəl üçün, mən bahalı ayaqqabı görən kimi... Onlar probnikdə qoyurlar, probnik balaca bir... İndi biz mağazalarda rast gəlməmişik. Xüsusi insanlar var ki, nə isə alanda göstərir ki, xanım, buna baxın, zəhmət olmasa. Yaxşı, bax, 4 il bundan əvvəl ayaqqabı sifariş eləmişsiniz və deyirsiniz ki, əsl dəridən, məsəl üçün, ayaqqabınız gəlib yoxlatmışsınız, əmin olmuşsunuz. Bəs qiyməti neçəyə idi? Qiymət indi biraz fərqlidir, nəyə görə? Dollar son devalvasiyadan sonra qiymətlər biraz qalxıb. Yəni, yerində qalxmayıb. Sadəcə olaraq, bizdə dollar bahalaşdığına görə müəyyən qədər sərf eləmir. İndi müəyyən qədər düşüb aşağı dollar. Mən onu almışdım haradasa 32 dollara, təmiz dəri. 32 dollarda onda eləyirdi, 30 manat etmirdi heç. Təxminən 28-29 manat. Amma buradan Gəncə şəhərindən, nəinki Bakıda, 29-30 manata ayaqqabı almaq təmiz dəri çox çətindir. Müəyyən mağazalar var, brend mağazaları. Gedirik, yaxınlaşırıq, bilirik ki, bu mağazalarda olar. Soruşuruq 80 manat, 90 manat ayaq təmiz dəri, soruşuruq ki, təmiz dəri istəyirsən. Təmiz dəri mən düşünürəm ki, 80-90 manat arasında da olan ayaqqabılar deyil. Burada elə deyirlər, deyirlər ki, 80-90 manat yenə haradasa qarışığı olur. Amma orada yazır, müəyyən neçə faiz nədən ibarətdir, neçə faiz nədən ibarətdir. Hamısını yazır, altının materialına qədər yazır ki, nədən ibarətdir. Sən gəldi burada xoşlamadın. Yoxlatdın ki, sübut eləyə bilirsən ki, bu dəri deyil, yəni pulun qayıdır və ona mənfi rəy bildirirsən ki, alıcının və satıcının reytingi var. Məsəl üçün, mən 10 mal almışamsa, birində nəsə problem yaratmışamsa, mənim 90% göstəricim var. 1% öldü. Həmçinin də satıcı da. Baxırsan ki, satıcının 100% reytingi var. Satıcı heç vaxt istəməz ki, bir ayaqqabıya görə onun reytingi düşsün. Mən nə isə alanda, məsəl üçün, fikir verirəm ki, Eşən qardaşın reytingi 100%-dir. Məsəl üçün, Nicat qardaşın reytingi 50%-dir. Əlbəttə ki, 100% reyting olandan alacaqsınız. Hamı reytingə üstünlüyü verir və orada hər hansı bir müştəri aldıqda rəy bildirir. Məsəl üçün, mən Eşən məkandan aldım, çox gözəl idi. Və yaxud da orada yazır ki, mən Eşən məkandan aldım, bəyənmədim. O rəyləri oxuduqdan sonra o satıcı haqqında müəyyən fikir formalaşır. Yəni, bu qədər. Yəni, belə aydınlaşdırmaq olur. Bu qədər qiymət fərqinin olması bəs, Nicat müəllim, nədədir? Yəni ki, haradasa bir ayaqqabıda, belə deyək də, 30 manat və 80 manat civarında fərq. Biz şeyi nəzərdən qaçırmamalıyıq ki, əslində, onlayn alış-veriş dediyimiz bir proses, orada bir vasitəsi şirkət var. Heç bir onlayn alış-veriş məkanı öz məhsulunu satmır. O hansısa şirkətlərin məhsulunu sizə satır. Yəni, dolayısıyla bu informasiya alıb satır sizə. O informasiyalarını sizə təmin edir və siz nəticədə onu almış olursunuz. Və hansı ölkələrdən gəlir? Bəzi ölkələr nazik şəkildə. O ölkələrdəki orada kütləvi istehsal var. Orada xammal mənbəyi var. Bilirsiniz, bu kiçik ölkələrdə belə bir şey var. Nəyə görə güclü sənayi qurmaq olmur? Çünki onun xammal mənbəyi yoxdur. Əgər xammal məsələsində asıllıq yaranırsa xarici ölkədən, avtomatik o sahənin rentabelliyi arxa plana keçir. Azərbaycan da bilirsiniz ki, balaca ölkədir. Resurs baxımından zəngin ölkədir. Amma deyək ki, sənayi baxımından xammal
kasatlığı var. Həmin o onlayn alış-veriş vasitəsindən alınan məhsullar, baxmayaraq ki, indi dolların məzənnəsində oynamaları var, amma istənilən halda burada satılan məhsuldan, hətta qəpik qədər fərq olsa da fərqlənir. Mütləq bu belədir. O da həmin o mən deyən müştəri məmnuniyyəti ilə bağlıdır. Mən çox aktual bir məsələyə toxunmaq istəyirəm. Əslində, biraz toxundum. Bugün hamımız istehlakçıyıq, mağazalara gedirik, bazara gedirik, gündəlik alış-verişin içərisindəyik. Müştəri məmnuniyyəti təmin olunurmu? Məsələn, mənim ən çox diqqət elədiyim bir şey, təkcə Gəncədə yox, elə Respublikamızın başqa şəhərlərinə də gedəndə, bir mağazaya girmək, bir deyək ki, məkana girmək insan üçün psixoloji bariyer yaradır. Avtomatik olaraq beyində belə bir informasiya yaranır ki, orada mənə qarşı hörmətsizlik olacaq. Az mı rastlaşmışıq ki, girib bir məhsul haqqında məlumat soruşursan, piştaxta arxasında oturan qız hörmətsizcəsinə deyir ki, mal oradadır, ged özün bax. Hansı ki, o mal haqqında informasiyanı vermək həmin o ticarət mərkəzinin vəzifə borcudur. Mən informasiyayla təmin olunmalıyam. Çünki mən pul ödəyirəm. Pulu o informasiyaya görə verirəm, mala görə vermirəm birinci mərhələdə. Çox təəssüf ki, indi mən Elşən müəllim məkanın ona aid eləmək istəməz, məlumatım yoxdur barədə, amma bugün bizdə böyük şirkətlərin, böyük ticarət mərkəzlərinin məhsullar üzrə mütəxəssis, məhsul üzrə marketoloq işçisi yoxdur. Onlar bunu lazımsız sayırlar. Və dolayısıyla başqa şey bir ön plana çıxardırlar ki, mən malın qiymətini kifayət qədər qaldırım, bütün xərclərimi bir məhsuldan çıxardım. Amma etibarlıq dedik biz onlayn alış-verişdə. O şirkətlərdə, xaricdən gələn məhsullarda, onların strategiyasında mən istehlakçını alladım, ondan daha çox mənfəət əldə edirəm, psixologiyası qətiyyən yoxdur. Görürsünüz, bir müddət əvvəl Azərbaycanda belə bir tendensiya var idi. Ailəvi olaraq, qohum, əqraba, tanışlar, bilişlər olaraq hamı bir-birinə təbliğ edirdi ki, əgər bazarlıq eləmək istəyirsənsə, mütləq Türkiyə get. Və insanlar buradan təyyarə, Gəncənin özündə də belə idi, bəlkə indi də belədir, bilmirəm. Təyyarəyə oturdular, o nəqliyyat xərcini ödəyirdilər, uçurdular İstanbula, Ankaraya və s. ki, gedib istədikləri məhsulu tapa bilsinlər. Onlar aldadılmasın. Bugün biz, təəssüf ki, bizim xidmət sahələrində hər gün mən buna ünsiyyət qəzaları deyirəm. Satanla alan arasında ünsiyyət qəzaları baş verir. Yaxınlaşırsan, ya istədiyin ən azı təbəssüm yoxdur bizdə. Bir də görürsünüz, heç yaxınlaşmırlar. Ümumiyyətlə, sənə qarşı etinasızdırlar. Müştəri onların təsəvvüründə heç nədir, heç bir məna ifadə eləmir. Məhsulu götürürsən, əlində dükanda o başa-başa gedirsən, bir Allahın bəndəsi yaxınlaşmır ki, nə istəyirsiniz, sizə necə köməkçi ola bilərik. Məsələn, adi ünsiyyətdə də problemlərimiz var. Mən bunu təbii qlobal mənada bütün məsələlərə aid eləmirəm. Amma, məsələn, girdiyimiz yerdə bizə qəribə bir sual verirlər. Nə lazımdır? Bu çox ciddi ünsiyyət qəzasıdır. Müştəriyə sual verilməz. Əksinə, Türkiyədə necə sual verirlər və ya həmin xarici ölkələrdə necə sual verirlər? Deyirlər ki, sizə necə kömək eləyə bilərik? O cümlədəki cümlə quruluşu, müftada xəbərin yerini dəyişməyi artıq sizi 50% əl aldım deməkdir. Nə lazımdır, nə deməkdir? Bu, bir mənalı şəkildə bugün biznes sferasında olan insanlarda, bugün biznesini inkişaf elətdirmək istəyən Elşən müəllim kimi adamlar bu şeyə diqqət eləməlidirlər. Xüsusi mütəxəssis yetişdirməlidirlər. Özlərinin mütəxəssis yetişdirməyinə bir vəsait qoymalıdırlar. Biz, məsələn, deyək ki, bir ticarət mərkəzidirsə, orada sahibkar yalnız bir şey düşünür. Mən ora satıcı alım. Satıcı məyər hər şeydir mi? Xeyr. Məsələn, mən çox şübhə eləyirəm ki, bugün bizim belə ticarət mərkəzlərində axşam iş bitəndən sonra deyək ki, bir saat treyning olur. O bir saat treyning nəyə aiddir? O günlərin özü təyin eləyə bilər. Mən məsəl üçün deyirəm. Məsələn, şənbə günü ticarət mərkəzi bağlanır. Xarici ölkələrdə belə bir tendensiya var. Həftənin bir günü yalnız həmin o işçilərin maarifləndirilməsinə gedir. Bugün bizim mərkəzə hansı məhsullar gəlib? Bu məhsulların göstəriciləri nədir? Adi orada tamaşalar qururlar. Mən görmüşəm ki, deyək ki, bizim mağazamıza Afrikadan bir dənə zənci müştəri gəldi. Bu adam boyu hündürdü, rəngi qaradı. İstərsəmiz ətrafda reaksiyalar yaradır, amma o bizim müştərimizdir. Biz onu necə qəbul eləyək ki, o bizdən məmnun olsun? Hətta almasa belə, buradan məmnun geçsin. Çünki onun sabahı var. Sabah bura yenə qayıdacaq. Şəxsən, mənim öz həyatımda olan bir praktikadır ki, deyək ki, bir məhsul alıramsa, onu çalışıram, həmişə bir yerdən alım. Qiymət mənim üçün ikinci dərəcəli məsələdir. Əsas nədir? Mən orada mənə dəyər verilir. Mənə hörmət göstərilir. Önəmli məsələ, hamı üçün mən əminəm ki, bu budur. Təbii,
Hörmət, çünki xalqımızın da mentaliteti var. Görürsünüz, bir adamı tərifləyəndə, onu müsbət cəhətini deyəndə birinci deyirlər ki, hamıya hörmət qoyan insandır. Hörmət olmalıdır. Müştəri, o indi bir söz var dilimizdə, hər yerdə deyilir, amma çox təəssüf ki, əməl olunmur. Müştəri hər zaman haqlı olmalıdır. Hətta haqsız olsa belə, o haqlı sayılmalıdır. Tənqid eləyəndə belə, ona sizə təşəkkür edirəm bu fikirlərinizə görə deyilməlidir. Məsələn, mən belə bir paradoksal sual vermək istəyirəm. Mən özüm çox eləyirəm, amma cavab almıram. Böyük şirkətlərin internet saytına girirəm, deyək ki, ərzaq istehsalı ilə məşğul olan şirkətlər. Dəfələrlə ürək sözlərimi yazmışam, müəyyən məsələlərlə bağlı. Ki, bir mağazada sizin məhsulunuzda belə bir şey gördüm, bu nə deməkdir? Və ya markanı düz vurmamışdınız, bəlkə beləsiz daha yaxşı olardı. Dəfələrlə mən bu mesajları yazmışam, amma çox təəssüf ki... Cavab almışsınız, ya yox. Almamışsınız, bu artıq bizim fasiləmizdən sonra olacaq. Lasciatemi cantare con la chitarra in mano. Lasciatemi cantare una canzone piano piano. Lasciatemi
Çox sağ olun. İndi siz biraz sonra bu uşaqların üzündəki ifadəyə bir baxarsınız, görərsiniz. Elə mövzumuza uyğun hələ indi belə artıq təbəssüm yarandı. Dünən mənə yaxın olan bir nəfərlə, yəni ki, ailə üzvlərimizin birindən oturmuşuq, gəlmişdən, keçmişdən söhbət eləyirik. Olanlardan, keçənlərdən elə indi yadıma düşdü. Dedim elə misal üçün çəkə bilərəm. Qayıtdı ki, sənə bir şey olsa görəsən sənin geyimlərin necə olacaq? Belə söhbət elə o söhbətdən heç yeri də deyildi. Belə mat-məəttəl qaldım ki, o nə deməkdir? Yəni ki, bu paltarları kimə verəcək? İndi ay ticarətlə məşğul olanlar, bax, mən alış-verişi burada sizinlə eləyirəm. Ancaq bugündən sonra bu fikrə gəlmişəm ki, mən də onlayn alış-verişlə məşğul olum ki, doğrudan da yüksək xidmət, keyfiyyət əgər orada varsa, mən də niyə görə bu görmədiyim xidməti, xidmət üçün gəlim sizə müraciət edim. Sonra da şikayət eləyirsiniz ki, artıq alver azalıb, müştərilər yoxdur. Müştərilər geyirlər, yəni ki, yenə də alış-veriş edirlər. Ancaq görürsünüz hardan, harada yüksək keyfiyyət, keyfiyyəti heç, məsəl üçün, müəllim bildirmədi, söylədi ki, mənə yüksək xidmət göstərirlər. Haradakı yüksək xidmət var, bax, oradan da gedib məhsulları alırlar. Mən bilmək istəyərdim, zəngimiz var, hə? Sualımı verim, sonra zəngi qoşacağım. Siz necə, xidmətə görə, yoxsa haradasa buradakı münasib qiymətlərə görə müraciət edirsiniz? Sualıma cavab verəsiniz, ancaq zəngimizi qoşaq sonra. Olar. Alo, sabahınız xeyir olsun. Salam bizəküm, sabahınız xeyir. Sabahınız xeyir. Bu təsadüf halda baxdım. Çox təşəkkür edirəm belə verilişə görə, çox maraqlıdır. Çox sağ ol. Suallarıma mən cavab aldım. Əsas bizim bu hörmətli müəllim, İzzət müəllim çox məntiqli son cavab verdi bütün suallara. Ümumiyyətlə bu alış-verişin 99 növü var. Bəli. Bu axırıncı alış-veriş belədir ki, bu çox biz... Bu mürəkkəb məsələdir. Bu geyim də elə bir şeydir ki, ümumiyyətlə söhbət geyimlə getmir ki, başqa texniki vasitələrdən, burada başqa söhbətlər də var. Hər bir halda mən belə məntiqlə baxıram, çox dünya iqtisadiyyatıdır. Bu özdəki elə bir şirkətlər, məsələn, Avstriya şirkəti heç vaxt öz şirkətlər reklam eləmir. Reklam eləyənlər əsasən, bu görürsən, Türkiyədir, bu Asiya ölkələrdir. Bunlar da mənə elə gəlir ki, əslində görmək yaxşı şeydir. Gedib yerində baxıb, seçirsən, bütün də suallara orada cavab verilir. Bu gəlir, bəyənmirsən, qaytarırsan, müəllim düz deyir, rəngi xoşa gəlmir, baxırsan. Televizorda sizə baxıram, çöldə adi paltara baxırsan, görsən, rəngi başqa çıxır. Gelirsən, alırsan, görsən, başqa rəngdə çıxır. Ümumiyyətlə, hər bir halda mən sualıma cavab aldım. Təşəkkür edirəm, belə verilişlərə qoyuram. Çox sağ olun. Ərəb sizdə müəllimizə təşəkkür edirəm. Çox sağ olun, Zakir bəy. Təşəkkür edirik bizdə zənginizə görə. Ancaq burada Nicat müəllim söylədi ki, haradasa rəngdə fərq olanda və ya məsəl üçün ölçüdə fərq olanda dəyişdirmək imkanı var. Yəqin bizim tamaşaçımız vaxt itkisinə görə söylədi ki, bir də elə məsəl üçün gətirdik, bəyənmədik, razı qalmadıqsa bir də geri qayıtsın, bir də yenidən sifariş verək. Bunun üçün, yəni çətinliklərə görə söylədi ki, haradasa gedib elə ticarət mərkəzlərindən alsaq daha yaxşı olar. Buyurun, Qismət, sualım yəqin ki, yadınızdadır. Hər hansı bir məhsulun keyfiyyəti yaxşı olmursa, onun qiymətindən danışmağa dəyməz. Ən əsası birinci keyfiyyəti olmalıdır ki, alıcını maraqlandıran ən əsas keyfiyyətidir. Çünki hər hansı bir məhsulu gətirdin, onun keyfiyyətini görmədikdə bir də ona müraciət etmirsən. Ona görə qiymət ikinci dərəcəlidir. Qiyməti yəni, uyğun görüb, həm də keyfiyyəti ilə maraqlanmaq lazımdır. Bəli. Keyfiyyət səni qani edirsə, sən onu alırsan. Əsas keyfiyyətdir mənim üçün. Hər zamanda keyfiyyətdən razı qalırsınız. Bəli, həmişə razı yaxşı, qalmışam. Bax, tamaşaçımız söylədi ki, tək geyimlər deyil, bəli. Elektrik avadanlıqlarını da almaq imkanı var. Yerində gəldi, məsəl üçün, yolda itdisə də, gələndə hansısa bir, məsəl üçün, orada işləmədisə, bunu dəyişmək imkanı bəli, var. Dəyişmək bəs imkanı qaranti söhbəti, bəli, məsəl üçün, burada hər hansısa bir elektrik avadanlığını alanda zəmanət verirlər müəyyən bir müddətə qədər. Orada necə, var. Bax, bu zəmanəti necə... Məsəl üçün, hər hansı bir telefon deyək, mən öz şəxsi telefonumu da Amerikadan gətirmişəm, telefonu aldıqda yazır orada nə qədərə qaranti, işləmiş telefon da olsa yazır 90 gün qaranti və yaxud da 1 ay qaranti, alırıq burada yoxladırıq, yoxluyuruq, işləyir, biz onu götürüb haradasa
10-12 gün müddətində onlara rəy bildirib qaytara bilərik. Əgər bizim xoşumuza gəlirsə, biz onu işlədirik. Yəni, məni qani eləyir, qarantisi də elektron avadanlıqdır. Deyirlər ki, Amerikadan bura gələnə qədər okyan keçir, müəyyən hava nəqliyyatından keçir, gəmilərlə keçir, amma heç bir problem olmur. Ən əsas da burada onu vurğulamaq istəyirəm ki, bizim pod sistemimiz çox sürətlə inkişaf eləyir. Pod sistemimiz, məsəl üçün, Amerikadan müəyyən sığortalı poçtlar var ki, 4 gün müddətinə Gəncə şəhərinə daxil olur. Mənim 24-ü zakaz verdiyim telefon ayın 28-i daxil oldu Gəncəyə. Həmin an ilə 24-ü? Bəli, 4 gün müddətinə. Əlavə ödəniş vermişsiniz, yoxsa necə? Xeyr, o satıcının üstünlüyüdür. Çox sifariş verirsiniz ona görə, yoxsa hansı üstünlüklərdən? Müəyyən, məsəl üçün, orada da şirkətlər var. Satıcının üstünlüyüdür, hə, üzr istəyirəm, alıcının mən fikirləşdim. Deməli, 4 gün müddətinə... Bəli, Amerikadan bura 4 gün müddətinə çatdı. Mən elə bilirdim ki, əgər, məsələn, hər hansısa bir aldığım məhsulu tez gətirmək istəyirəmsə, mənim əlimdə olsunsa, onda artıq pul ödəyirəm. Bəli, orası elədir. Ancaq müəyyən şirkətlər var ki, burada öz maraqlarını güdürlər. Necə ki, bizi məmun salmaq üçün. Deyir ki, məsəl üçün, telefon alırıq, o... Ən çox tanınmış şirkətlərə aiddir. Məsəl üçün, baxırsan ki, 100% feedbackləri var, reytingi var. O istəyir ki, alıcı ondan bir dəfə 4 günə çatırsa, başlayır, məsəl üçün, başqa bir satıcı onu 15 günə çatdırırsa, bir dəfə satırsa, mən baxıram ki, bu 4 günə çatdırır. Bundan 10 dəfə alıram. O bir dəfə satır, 5 dollar qazanır. Bu 10 dəfə satır, hər dəfə 2 dollar qazanır. Bu yenə ondan çox qazanır. Yəni, müəyyən qədər üstünlükləri var. Buyurun, indi özünüzü müdafiə eləyin. Yəni, əgər Nicat müəllim onlayn ticarətlə məşğulsa, doğrudan da mən bugündən sonra onlayn ticarətlə məşğul olacağım. İndi sizin nəzərinizə bir şey çatdırım ki, hər iki müəllimin sözünə mən birinci qardaş dediyinə deyim. Siz bilin ki, onlaynda brend malları orada ən çox təqdim edirlər. Çünki, məsələn, bir dənə ayaqqab, qardaş deyir, 30 dollar. Türkün, məsələn, mən Türkiyədə olarkən, Türkün təmiz malı 48-50 dollara gəlir, çıxır. Oradan, yəni, gətirmək olur. Amma Azərbaycan elə bir, onu da qardaş deyir, 4 il geyinirəm. İndi siz bir ayaqqabını tacirə xanım, nə qədər geyinirsiniz? Yəni, geyinsəz bir sezon geyinərsiniz də, bir sezonda 3 ay eləyir. Yox, mən 10 ildə geyinirəm, çünki ayaqqabım o qədər çoxdur ki, həmdə avtomobildə istifadə etdiyimə görə, yəni ayaqqablarım heç ki... Bir şey nəzərinizə çatdırım ki, bizim Azərbaycan istehsalı, məsəl üçün, hansısa bir dəri ayaqqabını 25-30 manada alırıq onu, bir il, 2 il geyinirik də, bu bizə bəs eləyir də, yəni. Bir ayaqqabını çox adam, görürsünüz, bir ayaqqabını çox geyinəndə, yəni 3 il, 4 il geyinəndə, adam bezir o ayaqqabıdan. Ki, yəni 3-4 il geyindim. Həm də ki, onun indiki devirdə, yəni o boyda pulu vermək olmur da. Amma məsələn, 45-50 manada, yenə deyirəm, bizdə Elşən məkanda həm əyəqqab, həm şalvar, həm sarış qalmaq olur. 45 manada? Bəli. Gələrəm Elşən məkanda, buyurum, orada 45 manat götürüb gələcəm, təpədən dırnağa qədər geyinib çıxacaq. Bəli, əlbəttə ki, bizi... Gəncədən zəngimiz var, mən də istəyərəm ki, xeyri sizə verək, burada nə var ki, sadəcə söhbət yenə deyirəm. Bax, burada hər ki qonağımız söylədi ki, söhbət puldan getmir. Bəli, keyfiyyətli mal üçün pul ödəmək olar. Yəni, mən Nicat müəllimdən bunu eşitdim ki, yəni ki, Nicat müəllim belə götürək ixtisasçıdır, həmişə deyir ki, israfçılığa yol verməyin, biraz qənaət edin. Əgər deyirsə, deməli, görün, nəyi nəzərə alırıq ki, burada xidmətdən gedir, yüksək xidmətdən söhbət gedir ki, doğrudan da etiraf eləyək ki, gəlin, sıfır vəziyyətindədir. İndi zəngimizi qoşaq, yəni hər kəsə şamil eləmirik təbii ki, yəni bəzi yerlər var ki, 10 dənə getdiyim yerdən mən 7-sinə bunu şamil eləyirəm. Zəngimizi qoşaq, sonra davam eləyərik. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiz? Çox sağ olun, minnətdaram, siz necəsiz? Çox sağ olun, yaxşı olasınız. Buyurun, eşidirik sizi. Mən hər şeydən əvvəl mövzunun aktuallığı baxımından təbrik edirəm. Siz çox gözəl mövzu qoymuşsunuz. Qonaqlarımı da salamlayıram. Sualım Nicat müəllimədir. Buyurun. Deməli, dünyada Nicat müəllim qeyd etdiyi kimi bu çox geniş gəlmiş bir tendensiya olsa da, bizim üçün kifayət qədər yeni hesab oluna biləcək bir məsələdir. Düzdür, artıq müəyyən qədər fəaliyyət göstərən portalımız var onlayn satışla bağlı. Amma etiraf etməliyik ki, bugün ictimai məlumatlılıq kifayət qədər yüksək deyil bununla bağlı. İnsanlarda güvən, etibar aşağıdır onlayn satışa, belə deyək, onlayn ticarətdə. Ona görə mən Nicat müəllimə sual vermək istəyirəm. Fikrinizcə,
İctimai məlumatlılığı artırmaq üçün, insanlarda bu güvəni, etimadı artırmaq üçün hansı fəaliyyətlər görülməlidir? Bir də ki, xüsusilə bunun bir elmi tərəfi də təbii ki var və bu sahədə mütəxəssislərin yetişdirməsinə də ehtiyac var. Xüsusilə marketing tədris edən bir çox təhsil müəssisələrimiz var ki, burada marketing qısası üzrə mütəxəssis yetişdirilir. O ixtisaslarda bu sahə ilə bağlı hansı tədris proqramlarında yeniliklər təklif edəmək olar? Bununla bağlı bildiyiniz hər hansı bir belə deyim, fəaliyyət göstərən universitetlər varmı? Sualım belə bunlar qarşıdır, İncət Məlum. Tamaşaçıya təşəkkür edirik. Çox belə yəni həqiqətən səviyyəli bir sualdır və çox aktual mövzudur bu. Sual iki hissədən ibarətdir. İctimai məlumatlılığı artırmaq üçün, etibarlılığı artırmaq üçün nə etməliyik? İcazə versə mən Elşən bəyə elə bu suala sualla cavab vermək üçün sual vermək istəyirəm. Elşən bəy, sizin bayaqdan dəfələrlə vurğuladığınız həmin o Elşən məkanın internet saytı varmı, portalı varmı? Bəli, əlbəttə ki var. Var. Aktiv işləyir. Bəli, bəli. Bəs e-mailiniz varmı? İnşallah biz təzə yəni təzə açmışıq bunu. Biz istəyirik ki, yəni bugünkü zamaniyə uyğun müştərilər, gələn müştərilərimizi razı yola salaq. Həm keyfiyyət baxımından, həm siz bayaq vurğuladınız ki, hansısa bir yerə gedirəm. Məsəl üçün, mən içəri girən saatda əlimə allam hansısa bir məsəl şalvarım, nəsə koftanımı, heç kim mənə cavab vermir. Amma bizdə elə deyil. Bizdə satıcı yaxınlaşır və xoş gəlmisiniz, müəllim, buyurun, sizə nə kömək eləyə bilərəm. Bu cümlələrdən istifadə edir. Nəyə görə? Çünki biz hər həftənin bir gününü, hər həftənin birinci günlərini mən şəxsən satıcılarıma dərs deyilən bir şey var, yəni iclas deyilən bir şey var. Orada hər bir satıcıya, məsələn, müştəri necə qarşılamaq, necə danışıq tərzi olmaq və hətta elə müştəri olur ki, gəlmişdi, məsələn, bir dənə özü üçün saruşka almağa şalvar da alıb gedir, məsələn, əhqaf da alıb gedir. Çünki baxır, mən ona fikir verirəm. Baxıram ki, satıcı o qədər ona şirin münasibət göstərir, o qədər ona şirin eləyir ki, yəni o deyir ki, sənin xətrinə mən yenə gələcəm bu mağazaya. Bir dəqiqə mən çox üzr istəyirəm. Acaba bu halda baş verir ki, mən, yəni hər zaman başıma gələn bir haldır. Bir də görsünüz mağazaya gedirəm, o qədər gəlirlər ki, bir malı biz siz necə inandırım, evə gəlirəm, deyirəm ki, a mən bunu nə üçün almışam? Mənim dolabımda mənim geymədiyim ayaqqablarım, mənim geymədiyim paltarlar var ki, sonradan mən onu geri qaytara bilməmişəm. İnansız, biz siz necə? Utandığımdan alıb çıxmışam. Bax, bu hallarda olur. Yəni, Hacı xanım, tamaşaçımızın verdiyi sual əslində, bax, sizin dediyiniz məsələni vurğuluyor. Tamaşaçımız sual verir ki, bu onlayn alış-verişin etibarlılığın, cəmiyyətli ümumiyyətlə bu arada informasiyanın bir mənalı oturması üçün nə etməliyik? Bu sualın bir nömrəli cavabı əslində bu elmi bir istiqamətdir, iqtisadiyyətə yeni daxil olmuş bir sahədir və hər bir Elşən bəy kimi sahibkarlar, bu öz biznesini inkişaf elətdirmək istəyən insanlar bir məsələyə diqqət eləməlidirlər, kadr təminatı məsələsi. Bəli. Mən əminəm ki, Elşən bəydən soruşsa, o deyəcək ki, mən qismət olsa gələn yeni bir ticarət mərkəzi açmaq istəyirəm, ondan sonra ticarətin başqa bir sahəsinə keçmək istəyirəm. Hər bir sahibkarın bu arzu və fantaziyaları var. Amma obrazı şəkildə deyilmiş bir ifadə var. Dünyanın ən qiymətli ideyasını ortaya gətirsəz, yenə o insanla olur. İnsansız olmur. Gəncə şəhəri bu mənada xüsusi bir üstünlüyə malikdir. Ona görə ki, Gəncədə bilirsiniz ki, 3 dənə böyük ali məktəb var və mənim bildiyim qədəri 3 ali məktəbdən ikisində həm Aqrar Universitetdə, həm bizim Texnologiya Universitetində sırf Elşən bəy üçün lazım olan kadrlar yetişdirilir. Və mən tam tərifə getmədən Məmnunluqla deyə bilərəm ki, bu iki universitetdə marketoloq ixtisası çox gözəl hazırlanır, gözəl mütəxəssislər var, gözəl tələbələrimiz var, hər il məzunlar buraxırıq. Amma təəssüf ki, biz o məzunları bu cür xidmət sahələrində işə düzətməkdə çətinlik çəkirik. Niyə? Həmin o düşüncə tərzi var ki, mənə satıcı lazımdır, mənə deyək ki, mal daşıyan lazımdır, amma marketoloq lazım deyil. Bu gün bizim milli sahibkarlığın ən axsayan tərəfi odur ki, marketoloq, bazar araşdırması, reklam siyasəti, bu məsələlərdə mütəxəssislər yoxdur. Həmin mütəxəssislər işə götürməyi lüzumsuz hesab edirlər. O xərci lüzumsuz hesab edirlər. Və dolayısıyla hansı yola gedirlər? Siz deyən hallara. Daxil olursan, ya sənə böyük əksəriyyətdə diqqətsizlik var, ya da bir malı həddindən çox tərifləmək var. Hətta siz də alıcısınız, biz də alacaq. Bir malı o qədər tərifləyirlər ki, insanın özü ciddi bir şübhəyə düşür ki, deyəsən bu işin içində bir iş var. Onun özü də nöqsandır. Niyə?
Çünki o xidmət hisslər üzərində qurulub. Elmi istiqamətdə qurulmayıb. Mən üzümü təhsil Yeşən bəy yox. Həm Gəncənin, həm Azərbaycanın bütün sahibkarını tutub deyirəm ki, ali məktəblərlə işləyin. Bu işin əhli oradadır. Təsadüf adamları gətirib marketoloq götürüb həm nüfuzunuza. Sahibkarın ən qiymətli şeyi bilirsiniz pul deyil, nüfuzdur. Ehtibarlıqdır. Görürsünüz söhbətin əvvəl nədən başladıq? Ehtibardan başladıq. Bəli. O bir yaşlı tamaşaçımız da sual verdi ki, mənim üçün gedib gözlə görmək yaxşıdır, əlimlə. Amma o tamaşaçımız bir şeyi nəzərdən qaçırır ki, bu gün Azərbaycan sürətlə gəncləşən bir ölkədir. Əhalinin siz yaş həddinə baxın. Əsas istehlakçı sinifi hardadır? Gənclər arasında. Qadınlar və gənclər. Bəli. Orta yaşdan yuxarı kişilər artıq almağa, verməyə yalnız zəruri hallarda müraciət edirlər. Əsas alıcı kütləsi budur. Və alıcı kütləsi nə axtarır? Əslində, onlayn alış-verişin uğuru nədir? İnsanlar informasiya axtarırlar. Mən əminəm ki, bu verilişdən sonra burada böyük bir komanda işləyir. Və bunlar hökmən. Ən azı Facebookda bir şeylər axtaracaqlar öz zövqlərini. Nəsə ağırlarına gəldi də. Ya mənim əlimdə bir şey gördülər, ya bu yoldaşlarda bir şeylər tutdular. O informasiya da artıq. Onun mənbəyini axtaracaqlar. Və ciddi bir informasiya çıxsa, o qədim kitablarda deyildiyi kimi, Çinu maşına qədər gedəcəklər, amma o məhsulu gətirəcəklər bura. Çünki baxırsa, burada böyük bir komanda işdir, mən bayaqdan baxıram. Yəni, ola bilər ki, burada ən yaxşısı elə mənəm. Hamısı gənclərdir. Məsələn, bizim musiqiçilərə baxın, bayaq musiqi fəaliyyəndə mən fikir verirdim. Olan geyiminə baxın, onların işlətdiyi alətlərə baxın, geyim tərzinə baxın. Soruşsaz, hamısı deyəcək ki, biz bunu xaricdən gətirmişik. Yəni, bu alıcı kütləsi daim axtarışdadır, bir şeylər axtarır. Hətta gecə belə o gənclərdir onlar. Biz yaradıcı insanlardır. Onlar hər gün bir yenilik eləməlidirlər. Düz çox arzulayırdım bizim musiqilərdən də ifailəsinlər. Hələ ki eləmirlər, amma yəqin ki, nəzər alırlar. Və bir məsələ, bir məsələni xüsusi vurğulamaq istəyirəm. Tamaşaçımız aktual bir məsələ toxundu. Ehtibarlılıq və ictimai məlumatın yayılmağı. İstifadə edənlər bilir. Həmin o onlayn şirkətləri bir məhsulu ki, siz sifariş eləyəndə, ən mənim diqqətimi çəkən xüsusiyyəti nədir? O məhsulu deyək ki, Gəncəyə gəlib. Gəncədə sənin yaşadığın adresə gətirib təhvil verəcək. Diqqət eləmişsinizsə, o mütəxəssislər o qədər mükəmməlcəsini seçirlər. Onlar adi uşaqlardır, cavan uşaqlardırlar. Amma gəlir, o səbrlə sənin yanında dayanır. Deyək ki, mən telefon almışam, telefon gətizdirmişdim. Onu səbrlə otdu, açdı, konfigurasiyasını başa saldı, funksiyaları nədir izah elədi, elektrikə taxdı, işlədiyin tam əmin oldu. Müəyyən bir zaman xəstədi. O qətiyyən demədi ki, mənim işim gətirib verməkdir, verib gedirəm. Çünki onu o şəkildə marifləndiriblər ki, məhsulu ver, məmnundursa oradan ayrıl, məmnun deyilsə orada da qal. Aha, çox sağ ol Nicat müəllim, fasilə vaxtımız çatdı, fasilədən sonra davam edəcəyik. Sen beni anlayan
Hicran nə qədər uzun olsa, sevgi o qədər böyük olar. Yəni, gözlədiyimizə görə heç olmasa əli boş gəlməyərsiniz. Yaxşımı? Heç olmasa əli dolu gələrsiniz, hədiyyə ilə gələrsiniz. Çünki xanımlar elə böyük hədiyyəni sevmir ki, məncə. Yəni, özümdən belə deyirəm. Xanımlar elə bir gül yetər. Bunu da əldə eləmək üçün hara gedirik? Ağ çiçəyimə, Gəncə şəhər Şeyx Bahəddin 35-də yerləşən Ağ çiçəyim gül salonuna gedə bilərsiniz. Sevdikləriniz, əzizləriniz, qiymət verdikləriniz üçün oradan çiçək dəstələri ala bilərsiniz. Nəinki çiçəkləri, oradan hədiyyəlik aksesuarları, dekorativ bitkiləri də əldə eləyə bilərsiniz. Hətta sifariş verib, ünvana da göndərə bilərsiniz. 022-256-46-56, 050-555-16-00, 055-585-16-00 nömrələri ilə. Buyurun. Tacir xanım, bir mövzuya toxunmaq istərdim. Çox gözəl, buyurun. Siz fikir verirsiniz yəqin ki, hər hansı bir biznes sahibi Gəncə şəhərində və yaxud Azərbaycanda ilk öncə qiyməti önə çəkir. Qiymət önə çəkilir ki, məsəl üçün, bəyək, Elşən müəllim dedi ki, 45 manata ayaqqabı, şalvar, sarıçka, ümumiyyətlə, bütün paltarlar alınır. Bəs görəsən, Elşən müəllim qaranti verirmi ki, bu 45 manatın 10 manatına ayaqqabının payına düşür? Məsəl üçün, Elşən müəllimin simasını deyirəm, bütün biznes sahiblərinə aid eləyirəm. Bəs o keyfiyyəti nəzərə almaq lazımdır. O 10 manata olan ayaqqabının maya dəyəri bu 10 manata satırsa da 2-3 manata gəlib çıxır. Və yaxud da 5 manata gəlib çıxır. Bu ayaqqabının keyfiyyətindən danışmağa nəsə siz inanırsınızmı ki, yəni 45 manata bu qədər, bu vaxtınıza qədər, bu yaşınıza qədər hansısa bir bütün geyimləri alıb razı qalmısınızmı? Yox, heç rastıma çıxmayıb. Yəni, əgər məndən şəxsən cavab istəyirsinizsə, yəni görməmişəm. Ancaq görsəm, çox sevinərəm. Çünki bir yüksək keyfiyyətli nəsə bir şey alanda, orada gündəlik həyatımda istifadə etmək üçün bəyəndiyim bir şey olanda, yəni etiraf edim ki, 10 manat da verib geyinmişəm. Onun görkəmini o qədər bəyənmişəm ki, məsələn, ayaqqabıdan götürək də, saatlar, indi 10 manat olmasa bir az yuxarı məbləğdə ola bilər. Saatlarla ayağımda saxlamamışam, bilmişəm ki, yəni bu qiyməti, o keyfiyyəti əldə edə bilməyəcəm. Məsəl üçün, göstər Əriş kimi geymişəm, müəyyən müddət ən çox ayağımda saxlayıram, 2 saat belə götürək veriliş gedən vaxtı. Sonra artıq mən o heç vaxt ayağımda saxlamaram, çünki bilinir ki, dəri, məsələn, keyfiyyətsiz olanda artıq ayaqda hansı problemlər yarana bilər, tərəyə bilər, ondan sonra gəl, onu müalicə elər. Bizim ən böyük problemimiz elə buradan irəli gəlir ki, bizim mağaza sahibləri, sahibkarlar ən çox qiymətə üstünlük verirlər. Yəni, alıcı haqları deyiləndə, yəni biz onu beynəlxalq saytlarda görürük alıcı haqlarını.
müəyyən qədər, məsələn, brend mağazalar var ki, Bakıda, Gəncənin özündə Hı-hı. də müəyyən mağazalar var ki, alırsan, geyinirsən, məsələn, cinsin rəngi çıxırsa, onu qaytarmaq olur. O hansı mağazalarda olur? Halbuki sən bunu 30-40 manat dəyərində alırsansa, bilirsən ki, keyfiyyətli bir maldır. Bəs bu ucuzluq deyilən yerlərdən alınan, ucuz mağazalardan alınan paltarlara, 45 manata, 50 manat civarında olan paltarlara keyfiyyətə söz verilsin. Qiymətə yox. Qiymət çünki bu yahudilər deyirlər də, biz o qədər varlı deyilik ki, bir paltar nəyəsə pulu iki dəfə xəsləyək. Ucuz mal alaq. Bəli, ucuz. Çox üzr istəyirəm, Eşən bəy. Nicat müəllim, nəsə fikri var idi? Təcəb həm, burada bir müdaxiləyə ehtiyac var. Əslində, biz problem qoymuşuq ortaya. Söhbətin əvvəlindən girdik və gəldik bir problemdə qaldıq. Tamaşaçımız az əvvəl çox aktual bir məsələ qoydu. Bəli, Səbuhi müəllim. Bəli, Səbuhi müəllim də aktual bir sual verdi. Bugün bizim əsas hədəfimiz nədir? Dövlət olaraq, cəmiyyət olaraq və biz gəncəllər olaraq. Bugün Gəncə regionunda istiqamətə nasıl olmayaraq milli sahibkarı təbqəsi formalaşmalıdır. Dövlət özlərinə düşəni eləyir. İnstitusional dəstək verir, subsidiyalaşdırır, vergi yükünü azaldır və s. Amma sahibkar da öz-özünü formalaşdırmalıdır. Bugün bazar iqtisadiyyatında, liberal dəyərlər əsasında yaşadığımız bir yerdə, bir məkanda sahibkarın inkişafı yalnız bir şeylə ola bilər. Milli birlik və elmə istinad. Bugün çox təəssüf doğuran bir halda ki, sahibkarlarla, milli sahibkar təbəqəsi ilə elmin əlaqəsi itib. Xüsusən Gəncədə. Ona görə mən buradan çağırış eləmək istəyirəm. Bizim Elşən bəy və onun kimi Gəncədə çox dəyərli, mən çoxunu tanıyıram. Sahibkarlar təbəqəsi var. Onlar hökmən elmə üzlərini çöndərməlidirlər. İsmət bəyin də dediyi problemin kökü odur. Məsələn, biz bu yaxınlarda texnologiya universiteti olaraq maraqlı bir eksperiment apardıq. Beynəlxalq Keyfiyyət Asosiasiyası var. Bu, bütün mal və məhsulların standartı ilə məşğul olan bir deməli, qurumdur. Onlarla bir müqavilə imzaladıq. Onlar gəldi bizim universitetdə, tələbələr seçdilər ixtisas üzrə, standartlaşdırma ixtisas üzrə. Onlara 6 ay kurs keçdilər. Ümumiyyətlə, standart nədir, necə olmalıdır, beynəlxalq normativlər nədir, bir pencəyin normativi nədir, bir ayaqqabınki nədir, çörək necə olmalıdır. Və sonda o həmin o uşaqlar çox uğurla keçərək sertifikat aldılar. İndi mən sahibkarlara müraciət edirəm ki, bax, İsmət bəyin dediyi o problemlər çıxmaması üçün gəlin, bax, bu əlində beynəlxalq sertifikatı olan bizim tələbələri, məzunlarımızı artıq hətta deyə bilərik, işə götürün, bunları əməkdaşlığa çağırın. Qoy bunlar, məsələn, burada mən Elşən bəyə bir təklif vermək istəyirəm. Qoy Elşən bəy öz biznesini inkişaf elətdirmək üçün bizə müraciət eləsin. Bizdə marketoloq ixtisası var. Bizim çox dəyərli həm məzunlarımız var, həm müəllimlərimiz. Hətta biz bir çox xarici universitetlərlə müqaviləmiz olduğuna görə biz oradan xaricdən mütəxəssis çağıra bilirik. Qoy Elşən bəy bu gün təşkilatçılıq eləyib bir gün. Biz onun işinə bir master klass keçirək. Biz bunu elədik. Məsələn, Gəncədə bilirsiniz ki, diaqnostika mərkəzi var. Xaricdən nümayəndə dəvət elədi, orada bir məşğələ keçirildi və çox ciddi effekti oldu. Ondan əlavə, bu yaxınlarda Gəncədə belə bir maraqlı biz aksiya həyata keçirdik universitet olaraq. Gəncədə fəaliyyət göstərən bütün restoran, kafe və şadlıq evlərindəki aşbazları biz bir seminara cəlb elədik. Və çox məşhur Azərbaycan və dünya miqyasında məşhur bir aşbazı dəvət elədik ki, gəl Gəncə bölgəsində fəaliyyət göstərən həmin aşbazlarımızda yeni informasiyalar, yeni təlimlər, marifləndirmə keç. Sizin anlarım ki, maraq da çox oldu. Və həmin sahibkarlar sonradan bizə zəfruf razılıqlarını bildirirdilər ki, o həmin o aşbazın dünyadan gətirdiyi informasiyalar artıq mənim işimdə görünür. Mənim müştərilərim artıb, mənim gəlirim artıb. Bu bir mənalı belədir. Gəncənin də üstünü nədən ibarətdir? Coğrafi relief var, elmi müəssisələr var, Elşən bəy kimi vicdanlı, millətin sevən sahibkar təbəqəsi var. Və onlar bizlə əməkdaşlıq eləməlidirlər. İstənilən problemin həlli elmdədir. Elmdən keçməyən sistemin əsası olmayacaq. Bizim kiçik bir problemimiz var. Biz qazanmaq istəyirik, xərcləmək istəmirik. Açıqlayacağım niyə görə indi. Ancaq deyəsən, bağlantımız olmalıdır, hə? Alo. Eşidirəm, xanım. Sabahınız xeyir olsun. Sabahınız xeyirli, uğurlu olsun. Buyurun. Necəsiz? Sağ olun xanım, siz necəsiz? Xanım, çox sağ olun. Birisi sizdən nə arzu gəldim. O bəyəkçi qardaş ki, oxudu, Talyan mahnısı oxudu bir dənə. Xaiş eləyərdim, əgər onda haradasa varsa başqa cürə mahnı, yəni əmrət tənəcə onu ifa eləyəydi, qurban olun sizə. Qurbanınız qoyun olsun, çox sağ olun.
yeni bir İtalyan mahnısı istəyirsiniz? Yəni hiç təkrar istəmərəm də xanım. Hə, oldu. Uşaqlar, təkrara yol verməyin tamaşaçımız. Bərdədən səhv eləmirəm zəng vurmuşsə? Bəli, bəli, bəli. Bərdədən bura zəng vurub. Çox sağ olun. Təşəkkür eləyirik zənginizə görə. Bəlkə mövzumuza da bir fikrinizi bildirəsiniz. Yəqin ki, əvvəldən verilişimizə... Mövzumuz o qardaş gözəl danışır, çox keyfiyyətli, çox razıyıq. Nicat müəllim, hə? İqtisadçımız. Bəli, bəli, elə olmalıdır. Müştəriləri yaxşı yola vermək lazımdır. Sizin sözünüz bayaqların deyil. Elə yola veririk deyən, bax bu gündə. Yəni xidmət eləmək lazımdır. Yola vermək olmaz, məmnun etmək lazımdır. Bəli. Məmnun. Əlbəttə ki, sizinlə 100-100 razıyıq. Aha, elə biz də yola verməkdən danışırıq ki, daha yetər bizi yola veririz. Təşəkkür edirik zənginizə görə. Çox sağ olun. İndi, məsəl üçün, zövqlər müxtəlifdir. Tamaşaçılarımız, mən hər zaman deyirəm, elə tamaşaçılarımız var ki, sırf musiqiyə yönlənirlər. Mövzumuza belə baxırlar. Həvəsləri yoxdur da, indi bəzi şeylər, hansı ki, biz bugün danışırıq onlayn ticarətdən. Onlar da yəqin ki, haradasa gedirlər, nağd pullarını ödəyirlər, gözləmirlər. Nağd, burada da nağd ödəniş olur. Sadəcə ticarət mərkəzlərinə üz tuturlar. Belə deyək, səbirsiz sizə qardaşın verdiyi suala istəyirəm, cavab verəm. Həm də ki, müəllim çox gözəl buyurdu. Bizim, yenə deyirəm, bizimki bugünkü durumumuzda aldığımız maaşa uyğun hərəkət eləməliyik. Düz deyirəm ki, Tazirə xanım. Elə mən onu demək istəyirəm. Bəli, bugünkü vaxtda aldığımız maaş bizi qane etməlidir. Həm ailə büdcəsinə gözləməliyik, yəni, nəzərinizə çatdırım ki, bugünkü gündə bizim Azərbaycan istehsalımız əyaqqab 17-18 manata başa gəlir. Dəri ilə, İran dərisi deyilən bir şey var. Onlar atdığından, yəni... İlan? İran dərisi deyilən bir şey var, bəli. Ondan başa gətmək olur. Və özümüzün Bakıda istehsal olunmuş şalvar fabrikalar var ki, yəni çox böyük inkişaf eləmişik. Saruçka, şalvar... Yəni, bəli, 45 manata, 50 manat civarında biz özümüzə həm əyaqqab ala bilirik, həm şalvar, həm də ki, saruşka ala bilirik. Həm də ki, biz öz dövlətimizə xeyir veririk. Onlayn da isə biz, məsələn, hansısa bir əyaqqabını deyirik, zakaz veririk, məsələn, 50 dollara, 60 dollara. Bugünkü vaxtda bu gəlir 100 manada başa gəlir. Biz onu zakaz veririk, başqa bir dövlətə pulumuz keçir. Düz deyilmi? Biz öz dövlətimizə xeyir verməliyik. Cənab, yəni... Vurğuladı ki, yəni, Cənab Prezidentimiz də vurğuladı ki, yəni, bütün Azərbaycan olan sayələrimiz inkişaf etməlidir və yəni, özümüzdə olmalıdır. Özümüzə xeyir verməliyik. Bəs biz də dayaq dəstək olmalıyıq. Yəni, bizim də söhbətimiz ondan gedir ki, məsələn, siz də onlayn ticarətlə məşğul ola bilərsiniz belə götürəndə. Bir şey deyim ki, bir də bir şeyi nəzərinizə çatdırım ki, müəllim çox gözəl buyurdu ki, məsələn, müştəri, satıcı, müəllim dedi ki, Məsələn üçün, marketologlar, yəni ki, biz yetişdiririk. Əlbəttə ki, mənim yanıma gələn hər bir satıcı deyək də, yəni gəlir ki, mən satıcı işləmək istəyirəm. Amma biz onu öyrədənə kimi çox vaxt sərf edirik. Məsələn, bir ay, ay yarım vaxt sərf edirik. Amma müəllim düz deyir, əlbəttə ki, getməlidir orada, keçməlidir orada, haradasa öyrənməlidir. Sonra biz onu götürməliyik. Çox gözəl vurulur müəllim. Biz elə bir şey istəyərdik, əlbəttə ki, yəni satıcılar... Ancaq indi mən sizə bir söz deyim. Artıq burada mən dedim ki, əgər yüksək bir nəticə əldə etmək istəyirsinizsə, onda qazandığınız kimi xərcləməyi də bacarmalısınız. Əlbəttə ki. Siz həmin mütəxəssisi gətirəndə ona həmin işlətdiyiniz, belə deyək də, satıcılar kimi məbləğ ödəməyəcəksiniz. Haradasa bir müəyyən ali savadlı bir insandır, onun artıq ödənişi də layiqli olmalıdır, ona münasib olmalıdır. Bax, elə ona görə də mən bugün belə düşünürəm ki, bu artıq pulu verməmək üçün bu cür ixtisaslı bitirmiş insanlara müraciət etmirlər. Etmək lazımdır. Mən bir müştəri kimi bunu deyirəm, məsələn. Bəli, etmək lazımdır. Əlbəttə ki, yəni oxumuş, savadlı, yəni o proses keçmiş insanlara biz müraciət eləməliyik və onlar gedib təhsil almalıdırlar. Onlar artıq təhsilləri var. Bəli, bir də ki, bir şey deyim ki, sizə bir də bir şey deyim ki, insan alanda, məsələn, siz özünüz ən çox nəyə fikir verirsiniz keyfiyyətə? Ucuz deyilən qardaş deyir ki, ucuzluq, belə bir şeylər, yəni ən çox insanlar keyfiyyətə yönəm verir. Bir də ki, gedəndə orada səni qarşılamaq, sənə göstərdiyi münasibət, yəni ki, bunlara çox diqqətlə yanaşmaq lazımdır.
Mən belə mən bir əlavə də eləyim. Bax, məsələn, siz mənə təklif etmişdiniz ki, sizin mağaza ilə əlaqəli işləyim, yəni geyimlərinizi, geyim reklam eləyim və sizin də reklamınız getsin. Ancaq məsafə uzaq olduğuna görə mən gələ bilmədim. Yəni orada bax bir məsafə uzaqlığı, bir hardasa mənim itirdiyim vaxt. Dedim axı mən vaxt itirə bilmirəm. Çünki mənim müəyyən bir giriş çıxış saatım var. İndi hardasa hər birimiz ailə sahibi bizim yəni ki evə də ayırmağa vaxtımız qalmalıdır. Mən ona görə sizlə yəni ki əlaqə qura bilmədim. Ancaq sizin belə götürəndə onlayn ticarətiniz olsaydı mən də oturduğum yerdə, yəni hansı ki bir az fasilə edirəm, baxardım, oradakı münasib geyimləri seçərdim və sizə ölçülərimi deyərdim. Mən düşünürəm ki siz onu da göndərərdiniz. Görün biz necə gözəl iş qura bilərdik. Ancaq olmadığı üçün bugün o problemləri yaşayırıq. Bu demək deyil ki elə biz onlayn ticarəti məsələn xaricdən gətirsək. Elə bizim yerli, məsələn yerli saytlarımız da var, bəli. Bəli. Olsa orada çox var da belə götürəndə. Məsəl üçün bizdə müəyyən aksesuarlar olub, telefonlar olub ki, biz xaricdən gətirmişik, öz yerli saytımıza yerləşdirmişik. Özümüzün əhalimizə satmışıq. Bakıya, Gəncəyə. Yəni o demək deyil ki, yəni xaricdə var onlayn sat, Azərbaycanda yoxdur. Azərbaycanın da etibarlı saytları var. Məsəl üçün mən telefon gətirmişəm, telefonu gətirib baxmışam, yoxlamışam, Bakıya göndərmişəm. Sayta yerləşdirib göndərmişəm. Yəni, saytın, Azərbaycanın da saytlar işləyir. Müəyyən qədər Elşən müəllimə də köməkli eləyə bilər o saytlar. Məsələn, paltarları razmerlərlə bərabər yaxşı görüntülü çəkilişlərlə çəkib sayta yerləşdirmək olar. Hə, yaxşı, hə, yaxşı görüntü deyəndə olduğu kimi nəzərdə olduğu tutursun. Olduğu kimi, yəni biri var ki, məsəl üçün... Sonra da baxaq görək orada gözəl rənglər. Bir şey nəzərinizə çatdırım ki, bu lazımlı bir şeydir. Bəli. Əlbəttə ki, bizdə məsələn Elşən məkan yazırıq, gəlir, bizim öz geyimlərimiz gəlir olar. Əlbəttə ki, amma bir şey deyim ki, özümüzə xeyir versək, xeyir versək biz, daha yaxşıdır. Mən nə deyirəm? Biz bu dəqiqə özümüzə xeyir versək düz deyil, müəllim? Eşəmə, biz bu dəqiqə demirik ki, hər kəs onlayn ticarətlə məşğul olsun. Biz bu dəqiqə deyirik ki, niyə görə? Niyəsini müəllim çox gözəl, Nicat və çox gözəl açıqladı ki, xidmət, keyfiyyət, biz artıq və etibar qazanmaqları. Bu etibarı siz də qazana bilərsiniz. Yəni ki, biz nəvi buladıq, biz söylədik ki, xidmət sıfır vəziyyətdədir. Yəni ki, hamı yaşanıb eləmirik. Bunu məsəl üçün 100% nəzərdə götürürüksə, 80-inə mən 50-50 deməzdim. 80-inə məsəl üçün şamil eləmək olar ki, doğrudan da bir alıcı kimi. Məsələn, mən gedirəm azdan çoxdan indi bilirlər harda işləyirəm. Mənə biraz məsəl xidmət göstərə bilərlər. Ancaq orada hər kəs mənə xidmət göstərəndə, bir nəfər gələndə inandırım sizə tam səmimi deyirəm ki, deyirəm müştəri gəlib, müştəri ilə maraqlanın. Adi bazara alış-verişə gedirəm. Mən o qədər səbirsiz insanam ki, bəlkə də bu ixtisasımda sənətimdən irəli gəlir, işlətdiyim. Bir nəfər gəlir, hansısa bir məhsulun qiymətini soruşur. O insan ona cavab vermir. Mən nə məşğuldur. Mən deyirəm ki, artıq soruşmuşam axı özüm qiymətlərini. Bizdə varaq biraz qiymət endirmə. Ha, yox, hamısını soruşsan, sonra seçirsən, indi sənə münasib olanı alırsan. Mən artıq səbir edə bilmirəm. Mən qiymətləri deyirəm. Bax, bundan söhbət gedir ki, ondan sonra mən hara gedəcəm? Mən artıq bazara getməyəcəm. Mən gedəcəm marketə. Deyəcəm artıq gedirəm qarşısında dayanıram, bunun qiymətini soruşuram bəli, bəli. Demirlər, onun qiymətini soruşuram demirlər. Yəni bu hallarla qarşılaşıram. Bax söhbət bundan gedir. Bir də bir şey deyim sizə ki, indi o qədər gözəl inkişaf eləmiş ki, o qədər yəni bilirsiniz ki, hər bir marketlərə gedəndə hər birinin üstündə onun qiymətləri var. Bəli. Yəni klient müştəri yaxınlaşarkən baxır ki, onun yəni qiyməti var həqiqətən, yəni. Yəni çox əziyyət çəkirik. Tacı xan, biz icazə versə bir məsələyə mən münasibət bildirim. Bilirsiniz, sözü ataların bir misalı var. Sözü buyurun. Deməyən bir forması var da Elşən bəy. Məsələn, Türkiyə çox yolunuz düşür, mənlə çox görürsüz. Bəli. Deyək ki, ictimai yerlərdə belə bir elan asılıb. Siqaret çəkmədiyiniz üçün sizə təşəkkür eləyirik. O sözü oxuyan insan avtomatik, əgər ağzında siqaret varsa gizlədəcək. Biz necə yazırıq? Biz yazırıq ki, siqaret çəkmək olmaz, kres. İnsan da qadağalar həmişə meyillidir. Tacı xan toxundu. Məsələn, mən özüm dəfələrini üzləşmişəm ki, malın qiymətini və yaxud da hər hansı bir sual yaranır səndə ki, başqa bir rəngi yoxmu, boz rəngi yoxdurmu falan bəli. Sual verəndə nə varsa oradadır. Və yaxud da sərt bir cavab gəlir ki, əşitay bezdim suallara cavab verməkdən. İnanın, bu maddə olaraq sizə çox böyük bir zərbə dəyir. Obrazlı bir sual var. Deyir ki, ən yaxşı vergi hansıdır? Alınmayan vergidir. Ən etibarlı investisiya hansıdır? İnsana qoyulan investisiyadır. Elşən bəyin timsalında, bayaq dediyim kimi, mən bütün
bizim sahibkarlarımız. Hamısı vicdanlı, vətəni sevən, milli insanlardılar. Bəli. Görürsünüz, bir balaca tənqid səsləndi, musiqiçilərimiz sağ olsun, həmən diqqət aldılar və verilişimiz ümumiyyətlə havası dəyişdi. Belə olmalıdır. Bu ölkəni inkişaf elətdirmək, təkcə cənab prezidentə gözləmək olmaz. Təbii. Hamımızın üzərinə düşən bir şey var. Elşən bəy öz işini görməlidir, siz öz işinizi, biz öz işimizi görməliyik. Və ən əsas məsələ nədir? Bugün bizneslə elmin vəhdəti olmalıdır. Bəli. Məsələn, mən bir praktika deyim sizə. Bir gün siz o ticarət mərkəzini verin bizim ixtiyarımıza, biz marketoloq ixtisasında təhsil alan tələbələrimizi, deyək ki, 5 nəfəri seçək, bir gün orada sizə xidmət eləsinlər, ödənişsiz. Və siz günün sonunda nəticəyə baxın. Nəticəyə baxın. Əminəm ki, satışınızda bəlkə ciddi irəliləyiş olmaz. Amma bütün Gəncədə xəbər yayılacaq ki, orada bir ticarət mərkəzi var. İnsan o qədər gözəl qarşılayırlar. O qədər gözəl münasibət göstərirlər, adam heç çıxmaq istəmir. Gəlin bu eksperimenti aparaq, Elşən bəy. Və fərqi görəsiniz. Biz də istəyərik. Tahir xan, biz... Mən çox üzr istəyirəm, fikrinizi unutmayın, çünki fasilə gözləmir. Fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Oh,
çıkan tər yalan sonra Quena cənoy Amor mio Amor mio Por favor Tu no te va Çıkan tər yalan sonra Sevgisiz də həyat olar belə deyəndə ona görə də elə əla ifadədir. Hə, nə isə bugün elə sevgi üstündə qurmuşuz, ancaq sevgi həmişə olmalıdır, hər gün olmalıdır, hər yaşda olmalıdır. Sevgisiz insan nəyə lazım? Düzdür, o Leyli Məcnun sevgisi sizdə olmaz indi. Ancaq yenə də olsun. Belə, xidmətdən danışırıq. Mənim yüksək xidmət tək mənim deyil, ümumiyyətlə fikir verdiyim yüksək xidmət olan yerlərdən biri də tam səmimi deyəcəm. Ağ çiçəyim gül salonudur. Ora girəndə o qədər daxil olanda, o qədər siz necə xidmət göstərirlər ki, o qədər insanı yaxşı qarşılayırlar ki, yəni istədiyin orada nəticə ilə çıxa bilirsən. Fikrində tutursan ki, gedim görəsən, məsəl üçün, kimə hədiyyə bir yaxın rəfiqəmə mi, ya bir onun anasına mı gül buketi bağlatmaq istəyirəm. O qədər gözəl bir buket hazırlayıb verirlər ki, sənin fikrində tutduğun bir buket bu cür olmur. Ona görə də sizə də məsləhət görürük ki, bu cür gözəl çiçəkləri yaxınlarınıza hədiyyə etmək istəyirsinizsə, böyük xidmətlə, onda Gəncə şəhər Şeyx Bahadin 35-də yerləşən Ağ Çiçəyimə gedə bilərsiniz. Orada nəinki çiçəkləri, dekorativ bitkiləri, hədiyyəlik aksesuarları da əldə edə bilərsiniz. Kiməsə sürpriz etmək istəyirsinizsə, bu telefon nömrələri vasitəsilə də ünvana qədər sifariş verib həmin hədiyyələri göndərə bilərsiniz. 022-256-46-56 055-555-16-00 055-585-16-00 Bu qədər vaxtda sevindim burada bəsdir. Qonaqlarla danışdım bəsdir. Artıq vaxt nəyə gəlib çatıb mətbəxə keçməyə. Hər zaman deyirəm, deyəcəm də, buradasa da imkan vermirlər ki, mən mətbəxə getməyim. Evdə mətbəx, işdə mətbəx, nə qədər mətbəx olar? Ancaq sevə-sevə sizin üçün bugün hər gün olduğu kimi kokteyl hazırlayacağım. Bu qədər sözdən, söhbətdən sonra sevə-sevə söhbətin heç yeri yox idi, belə götürəndə. Yoxsa var idi mətləb, var idi, hə? Belə, tərkibini deyim, 2 ədəd banan, 2 ədəd kivi, 2 ədəd alma götürəcəm. Necə gözəl, elə bunların şirəsini çıxarıram, blendera əlavə eləyirəm, ifaya bax. Qarışdırıram və bizim kokteylimiz alınır. Mən də sevirəm axı, yəni də kokteyl hazırlayanda bu ifanı. Elə? Görəsən, Rəşid əsəbləşəndə necə olur? Mən bu insanı əsəbləşdirirəm dəsəb, səhər-səhər Rəşidə bir əsəb vermişəm. Hə, Rəşid, yenə də reaksiya sıfır. Ay, Rəşid, mən sənə, məsəl üçün, qışqıranda əsəbləşmirsən? Səhər-səhər, kiçik xətrinə dəyək, xətrinə dəymək söhbəti deyil, yəni... Bir də deyək. Şirin-şirin. Şirin-şirin qışqırma birinci dəfədir ki, ətrafımda yəni olduğum, sevdiyim insanlarda mənim qışqırımı şirin-şirin qəbul eləyən var. Ancaq bunu inanıram buna, çünki sən ki, o cür reaksiya göstərirsən, ya deyirsən, həmişə qışqırır, ya da ki, doğrudan da şirin qəbul eləyirsən, daha onu deyə bilmərəm. Hə? Şirin qəbul eləyirəm.
El ona görə bax, yəni qışqıranda da ürəklə qışqıram, qışqırmıram. Bu sözdən sonra necə qışqıram? Belə, sizin nə isə Qismət bəy, fikriniz var idi. Mən keçim kokteylimi hazırlayım. Siz də fikrinizi davam eləyin. Bir mövzuya toxunmaq istərdim, Tazirə xanım. Bu onlayn alış-veriş zamanı insanlar ən çox maariflənir. Bəli. Necə maariflənir? Ən azından ingilis dilini öyrənmiş olur. İngilis dilini öyrəndikdən sonra müəyyən etaplarda hardasa ona kömək olur ingilis dilini bilməyi. Az da olsa öyrənir. Tərcümə edə-edə də olsa öyrənir. Bir də onlayn sifariş zamanı alıcı haqlarını öyrənirik. Ki, hər hansı bir mal aldıqda onu qaytarma hüququmuz var. O həmçinin bizim konstitusiyamızda da var ki, hər hansı malı alırıqsa, biz onun keyfiyyətsiz olduğunu və yaxud da bizim gözlədiyimiz kimi olmadıqda onu qaytarma hüququmuz var. Amma bütün mağazalara girdikdə göstərilir ki, mal geri qaytarılmır. Yəni, bu barədə biraz danışmaq istərdik ki, nəyə görə alınan mal alıcını qani etmirsə, bu qaytarılmamalıdır. Bir ticarətçi kimi, Eşən müəllim, buyurun, fikrinizi bilir. Söhbət sizdən getmir, sadəcə sizi dəvət eləmişik. Yəni, insan var ki, yəni, gəlir tez olur da, yəni tez alıb getmək istəyir. Geyinir, baxır ya və yaxud haradasa gedir, hansısa məsələn şalvarına deyək uyğun getmir. Hansısa, məsələn, nəsə istəmir də, bəli, əlbəttə ki, bizdə var ki, yəni 3 gün ərzində o malı gətirib dəyişmək və qaytarmaq olar, bəli. Qaytarmaq məncə deyil, hə? Sizdə demirəm, ümumiyyətlə deyirəm, çox yerdə, məsələn, olur, 3 gün ərzində geri qaytarılmır. Hə, satılan mallar geri qaytarılır. Baxır hansı ticarət mərkəzdə, bizdə 3 gün ərzində var elə bir şey ki, yəni 3 gün ərzində biz onu qaytara da bilirik, dəyişə də bilirik, bəli, əlbəttə ki, bizdə elə bir elə bir xidmət var. Çünki biz ən azından dediyək, bayaq danışdıq, müştərini elə yola salmalıyıq ki, o bizdən incik getməsin. Nizat müəllim onu bildirə bilər, konstitusiyanı daha bizdən yaxşı bilir. Bizim konstitusiyamızda elə bir maddə var ki, alıcı hüquqları qorunur. Əgər hər hansı bir malı, bunu tək biz yox, yəni konstitusiyanı oxuyan və yaxud da eşidən yox, bunu bütün biznes sahibləri bilməlidir ki, və həmçinin də alıcılar bilməlidir ki, öz hüquqlarını qoruya bilsinlər. Hər hansı paltarı, əşyanı aldıqda onların qaytarılma səbəbindən asılı olaraq, əlbəttə ki, qaytarma hüququ var. Yəni, bu ən böyük... Əvvəlcədə bunları tələb eləməlidirlər. Bəli. Heç tələb eləyən olur əvvəldən. Bəli, elə bir şey olur. Məsələn, elə bir gəlir ki, məsələn, mən uşağıma, məsələn, istəyirəm bunu. Aparım, əgər əyninə olarsa da qalacaq, olmayacaqsa da gətirib razmerini dəyişə bilərəm. Bəli, bizdə satıcı da ondan danışır ki, həqiqətən görürük ki, bu uşağını alır, aparır, gətirib dəyişir. Bəli, elə bir şey var. Hacı xanım, əgər siz Elşən bəyin rəhbəri elədi ticarət mərkəzi ilə əməkdaşlıq eləmək istəyirsinizsə, mən bunu sizə tövsiyə eləyirəm. Ən azı Elşən bəydə qanunlara hörmət var. Bilirsiniz ki, Azərbaycanda antinsiyar siyasəti xidməti var, İqtisadiyyat Nazirliyinin nəzdində və eyni zamanda bazar qanunverici aktlar vasitəsindən tənzimlənir. Azərbaycanda istehlakçıların hüquqlarının qorunması haqqında qanun var. O qanunda açıq və birmənalı şəkildə yazılır ki, müştəri haqlıdır. Bir, ikinci, müştəri sizin dediyiniz kimi müəyyən olmuş gündə, təxminən 3 gün bəzi məhsullara görə bir həftə ərzində aldığı maldan məmnun olmazsa, onu gətirib geri qaytara bilər. Və bəzi mağazalarda bizim rastımıza çıxan İsmət bəy o yazı ki, geri qaytarmaq olmur, biz bunu qaytaranmarıq. Bəzən davalar düşür, özü də şahid olmuşsunuz ki, əşi, alanda baxaydın. Müştərinin hər yerdə baxmaq. Əsas satmağı fikirləşdir. Bu qətiyyən və qətiyyən, deməli, müştəri hüquqlarının qorunmasıdır, istehlakçıların hüquqlarının pozulması hallarıdır. Və tamaşaçılar üçün bir məlumatı bildirmək istəyirəm ki, İqtisadiyyat Nazirinin antinsiyar siyasəti xidməti var, böyük bir xidmətdir. Və Azərbaycanın bütün rayonlarında, regionlarında onun yeri, bölmələri var. Onlar bütün günü bazarlarda, mağazalarda, ticarət şəbəkələrində reydlər keçirərək müştərilərin hüquqlarını qorumaqla mükəlləfdirlər. Və onların həm internet saytı var, nömrələri var. Hər bir istehlakçı öz hüququn qanunla qorumalıdır. Bilməlidir bu. Müraciət eləməlidir həmin xidmətə. Öz hüququn yerində oturması üçün cəhdlər eləməlidir. Və sizə bir sual vermək istəyirəm, Tacı xanım. Hazırladınız kokteyl, yaxşı alındı mı?
Yox, siz danışırdınız deyə mən onu tam qarışdıra bilmədim istədiyim səviyyədə, çünki danışığınıza mane ola bilmədim. Mən onun səbəbini deyə bilərəm. Aha, buyurun. Biz musiqiçilərimiz əslində bir mövzuya ayaq verdilər, amma biz biraz biganəlik elədik. Musiqiçilərimiz dedi ki, sevgisiz olmaz. Əslində bu insani münasibətlərdən söhbət getmir. Həyatın hər yerində elədir. Sevgisiz olmaz. Hər işi sevgi ilə eləmək lazımdır. Məsələn, Elşən bəy bir mal satırsa, onu sevgi ilə satmalıdır. Bir informasiya verirsə, sevgi ilə olmalıdır. Bəli. Bir şey hazırlayırsa, sevgisi qatmalısınız. Hamımız eşitdiyiz bir şey var. Xalqımızın mentalı var. Deyir ki, anaların hazırladığı yemək çox dadlı və bərəkətli olur. Niyə? Çünki ana öz sevgisini qatır o yeməyə. Ona görə dadlanır, bərəkətlənir. Bəli. Bu mənada deyirəm ki, sevgisiz heç bir işi görmək, müvəffəqiyyət qazanmaq olmaz. Mən sizinlə tam razıyam. Mən bu dəqiqə efirdir. Mən deyə bilərdim ki, hə, istədiyim kimi hazır olub. Ancaq mən yenə deyirəm, burada mən yəni ki, əlavə edəndən sonra baxdım ki, haradasa bakalda banan biraz bütöv şəkildə qalıb. Ona görə də tam səmimi dedim ki, qalıb. Ancaq sevgi söhbətinə qayıdım ki, biz indi nümunə üçün hazırlayırıq, resepti veririk, hər gün fərqli reseptlər. Qonaqlarımız üçün hazırlayanda, artıq mən ora sevgimi qoyuram ki, mən qonaqlarımda qonaqlarım üçün ləzzətli kokteyl hazırlayacağım. Ancaq bunun bugün reseptini verdiyimə görə o qədər də sevgimi qoymadım ki, bilmirəm, heç verişdən sonra kim gəlib içəcək bunu. Belə, mən sizinlə tam razıyam. Elşən bəy, bax, gördünüz də söhbət nədən gedirdi, nəyə gəlib çıxırıq. Biz demirik ki, məsəl üçün, yoxdur, var, az var. Ancaq biz deyirik ki, diqqətli olmaq lazımdır. Yəni ki, yüksək xidmət göstərmək lazımdır. Əgər istəyirsinizsə, biz məhz ticarət mərkəzlərinə üz tutaq. Ticarət mərkəzinə üz tutmaq üçün, lap sizin onlayn ticarətlə, məsəl üçün, səhifələriniz olsun, heç orada müraciət etmək. Ən əsası, biz deyək ki, heç olmasa qoy gedim, orada mənim bir tanış olduğum satıcı ya müdür var, onu da bir görüm, ürəyim istəyən bir şeyləri alım, məsləhət alım, bax, belə xidmət göstərmək lazımdır. Bəli. Mən yenə haradasa çox deyil, 10 gün bundan əvvələ gələcəm, əlim. Deməli, bir mağazaya getmişəm, geyimi bəyənmişəm, mənim saat 5-də bir tədbirdə iştirakim var idi. Geyim, yəni ki, qırış vəziyyətində asılmışdı asılqandan. Söylədim ki, sizdə xidmət var bunu, yəni ki, ütülüb mənə vermək üçün. Dedilər, narahat olmayın, geyimlər ütülənəcək və sizə təqdim olunacaq. İnandırım sizi, hələ vaxtından da biraz sonra gedəndə gördüm, paltarlar ütülənməyib. Dedim, heç nə olmaz, olsun ki, işləri olub, gözlədim. Həmin paltarı mənə elə vəziyyətdə gətirib verdilər ki, orada ütülüyüb. Yəni ki, ütüləməsələr ondan yaxşı idi. Hələ vurgulamışdım ki, mən hansısa tədbirə gedəcəm, yəni daimdə işlədiyim bir mağazadır. Mənim üzüm kəsib, onlara sərt şəkildə iradımı bildirmədim ki, ən azından həmişə ünsiyyətdə olduğum insanlar da, ancaq onların mənə qoyduqları hörmət də gəldi, bu oldu ki, mən oradan evimə getdim. Yəni ki, sevgimi qoymadan, o paltarı ütüləməyi heç sevmirəm, yəni qoymadan o geyimi yəni ki, ütülədim. Bax, söhbət bundan gedir. Bəli, bəli. Gecikdim. Niyə gecikdim? Gecikdiyim yerdə heç kim bilmədi, ancaq həmin insanlar məni məsuliyyətsiz kimi bildilər ki, söz verdiyim vaxtdan bir az sonra gedib çatmışam. Sizə bir sual verim, siz o mağazadan razı qaldınız? Nə gözəl, həmşə mən sual verirəm, indi mənə suallar verirlər, gözəl. Siz o mağazadan razı qaldınız ya yox? Nə? Elə razı qaldım, elə yenə gedəcəm mi? Bəli. Gedəcəm. Getməyinə gedəcəm. Çünki ən azından haradasa bir az istədiyim şeyləri oradan tapıram. Məndə o üz yoxdur, danışıram belə götürəndə. Keyfiyyətin yaxşı olmasına səbəbdir də. Hə, sadəcə biz siz niyə görə dedim? Yəni ki, bax, mən yenə də gedirəm. Ancaq bir dəfə də, iki dəfə də qarşılaşdım, artıq təbii ki, getməyəcəm. Birinci dəfədir, birinci dəfədə gedəndə təbii ki, orada müdiriyyət də var idi, orada çalışanlar da var idi, bu müdiriyyət eşitdi. Yəni, mənim də onlara qarşı münasibətimi onlar gördülər ki, məni kimi sərt insan. Mən onlardan, yenə deyirəm, heç kimə ixtiyar vermir ki, kiminləsə köbut danışdınlar. Sadəcə mən sözümü demişdim və ödənişimi eləmişdim. Yəni, ödəniş edib o geyimləri götürməliydim. Siz mənə söz vermişdiniz. Mən də mağazadan giyib, ünvanıma qədər gedib çatmalıydım. Yəni, yenə deyirəm, paltarlar o vəziyyətdə ütülənmişdi ki, heç əvvəlcə götürüb getsəydim, ondan yaxşı vəziyyətdə ola bilərdim. İndi inşallah siz gələrsiniz Elşən məkana. O yüksək səviyyəli olan, yəni sizə göstərilən qulluğu görərsiniz, istədiyiniz keyfiyyətdə malı alarsınız və razı qalarsınız.
Bu da mənim insafımdır. Mağazanın adını çəkmədim. Çünki o qədər yanıqlıyam ki, mən bilirsiniz niyə görə həmin geyimlərdən birini efirə geyib çıxmışdım. Hamı da mənə irad tutdu ki, bugün sənin geyimin, çünki birini də belə vermişlər, dedim tam şəkildə baxmadım. Belə, yəni ki, bu şeylərlə qarşılaşırıq, bir şeylərlə qarşılaşmamaq üçün insan gərək insana həmişə hörmət eləsin. Əgər siz hansısa bir işlə məşğul olursunuzsa, Nicat bəyim çox gözəl vurğuladı ki, o işə sevgini qoymaq lazımdır. Bəli. Mən də misal gətirdi, çox sağ olsun ki, bəlkə də heç kim biləsi deyildi ki, o kokteyl necə hazırlanıb. Mən də ki, indi bu qədər, məsəl üçün, dəfələrlə qonağımız olmuşsunuz, sizin qarşınızda yalan danışası deyildim ki, o gözəl alınıb, yəni bir dəfə sizin yanınızda bir dəfəyə görə etibarımı itirməzdim. Çox sağ olun, təşəkkür edirəm. Bazar ertəsi doğrudan da bizim fikirləşdiyimiz dərəcədə də müzakirəmiz alındı. Çox gözəl şəkildə düşünürük ki, tamaşaçılarımız da qane oldu və bizə zəng vurub, düşə bilməyən tamaşaçılar açılarımızdan üzr istəyirik və elə zənglərimiz olur ki, onlar mövzuya qoşulmaq istəmirlər, ya musiqiçilərimizə münasibətlərini bildirmək istəyirlər. Həmin tamaşaçılarımızı, yəni ki, qoşa bilmirik. Ona görə də üzrü hesab eləyin. Ancaq bütün zənglər, məsəl üçün, mənə deyilir redaktorumuz tərəfindən. Çox sağ olun ki, hər zaman diqqətlə izləyirsiniz. Təşəkkür edirik. Biz də düşünürük ki, yəni sizin marağınızda olan mövzuları burada müzakirə edib və yeni simalarla tanış edirik sizi. Bugünlük isə bizdik bu qədər. İnşallah sabah eyni vaxtda görüşənə qədər hələlik deyirəm.